Onların postları bizim elimizdedir. Onların tanklarını biz sürük. Onların səngərləri də Azərbaycan əskəri dayanır. İndi desin Qarabağ Ermənistan. İti qovan kimi qovuruq onları. Sən kimsən ki bizə şərt qoyasın? İndi baxım görüm nə şərt qoyursan bizə. Desin ki, Azərbaycan xalqından üzr istəyirəm. Desin ki, mən işğal edilmiş torpaqlardan qoşunlarımı çıxaracağım. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Yaşa Azərbaycan, yaşa Azərbaycan ordusu. Həqiqətən də ard-arda neçə gündür ki çox sevincli xəbərlər almaqdayıq. Azərbaycan ordusunun məhz Madagizi, ardından Cəbrayılımızı erməni işğalından azad etməsi hər birimizdə böyük bir ruh yüksəkliyi yaradıb. Və xüsusilə Cənab Prezidentin dünənki çıxışı sanki hər kəsin ürəyindən belə bir 27-28 ildə hər kəsin ürəyində ilişib qalan bir tikan var idi. Bax, o, mən sırf efir etikası ilə, ölçülü-biçili sözlərlə danışmaq istəmirəm. Çünki dünən məhz Cənab Prezidentin də çıxışı bax belə idi. Yəni, hər bir Azərbaycanlının ürəyindən tikan çıxardan sözlər. Çünki bu sözlər əmələ söykənir. Çünki artıq Azərbaycan ordusu öz 27 ildir ki, dədə-baba torpaqlarını, işğal altında olan torpaqlarını erməni işğalçılarından təmizləməkdədir. Və Cənab Prezidentin elə dünənki çıxışında da bir daha vurguladı ki, 27 il biz dözdük, səbr göstərdik, sülhə meyilli olduq, bütün konvensiyalara riayət etdik, Azərbaycan olaraq əlimizdən gələni etdik ki, qan tökülməsin, ancaq davamlı şəkildə ermənilərin bu təxribatları bir daha Azərbaycanı o həddə çatdırdı ki, hətta ən son olaraq onların Qarabağ Azərbaycan, Azərbaycandır, yox Qarabağ Ermənistandır deməsi, ardından yenə də təxribatların aparılması, Azərbaycan-Ermənistan sərhəddində ilə 2020-ci ildə, 2016-cı ildə, 2018-ci ildə bu illər o qədərdir ki, bu təxribatlar o qədərdir ki, yallı getməsi və özlərinin qondarma Dağlıq Qarabağ Respublikası yaratması, orada seçkilər etməsi, ora qanunsuz köçürmələr etməsi, hansı ki dünyanın heç bir dövləti məhz özlərinin elan etdiyi kimi o qondarma Dağlıq Qarabağ Respublikasını tanımır və heç bir zamanda tanımayacaq. Bütün rəsmi dövlətlər və rəsmi konvensiyalar, rəsmi sənədlər hamısı məhz Dağlıq Qarabağı Azərbaycanın suveren ərazisi kimi tanıyıb, tanıyır və tanıyacaq. Və bugün mən bütün Cəbrayıllara gözünüz aydın deyirəm. Su qovuşan cəmaati ilə biz iki gündür ki, məhz o çəkilişlərdəyik, tər-tərdə olduq, su qovuşan cəmaati ilə görüşdük. Daha sonra Madagizlər, yəni su qovuşan cəmaati ilə görüşdük, Cəbrayıllarla görüşdük. Emosiyalar o qədər yüksəkdir ki, hətta Gəncədə olduq, dağılan o ərazidə, evlərdə olduq. İnsanların emosiyaları tamam başqadır. İnsanların gözündə, məsələn, bir ev insan üçün nə qədər dəyərlidir? Olar. Hər kəs deyər ki, başının üstündə bir damı olsun. Amma evini, eşiyini, maddiyyatına dəyən o ziyanlarını, ziyanlarını göz önünə almayan Azərbaycan cəmaatı, xalqımız, bax o evlərinə ziyan dəyən insanlar o qədər emosional, o qədər əhval-ruhiyyədədir ki, yəni bizim üçün bu heç nədir deyir. Bu daşdır, divardır. Təki oğullarımız sağ olsun deyir, təki ordumuz sağ olsun deyir, təki dövlətimiz sağ olsun deyir. Bax, belə bir ruhdadır Azərbaycan, çünki ard-arda qələbələr gəlir. Və bugün studiyamızın da qonaqları var. Mən istəyirəm ki, onları sizə təqdim edəm və bir neçə dəqiqədən sonra da biz materiallarımızı hazırlayıq. Gecə saatlarında gəlmişik. İki gündür ki, çəkiləşlərdəyik və bu çəkilişləri də sizə təqdim etməyə çalışacağıq. Millət vəkilimiz Vüqar Bayramov, xoş gəlmişsiniz. İnşallah Füzulinin, bilirəm ki, siz Füzulidən millət vəkilisiniz. İnşallah Füzulini də bugün axşam Cənab Prezident elan eləyər. Bilmirəm, yaxın günlərdə, yaxın dəqiqələrdə, bəlkə hər an bu elan oluna bilər. Özünüz də Füzulidənsiniz. Füzuli ilə Cəbrayılın arası da bir iki addımlıqdır. İnanıram ki, biz sizi də
bu günlər ərzində təbrik eləyəcəyik. İnşallah, gözümüz aydın olsun. Sabiq korpus komandiri, Azərbaycan Silahlı Qüvvələrinin ehtiyatda olan polkovniki, iki dəfə Azərbaycan bayrağı ordenli, Qarabağ müharibəsi və silahlı qüvvələrinin veteranı Şair Ramaldanov bugün studiyamızdadır. Xoş gəlmisiniz, eşq olsun sizə. Ehtiyatlı olan polkovnik leytenant hərbi jurnalist Üzeyir Cəfərov studiyamızdadır. Xoş gəlmisiniz. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Nəzarət Təftiş Şöbəsinin Psixologiya Bölməsinin rəhbəri Aygül Məlikova bugün studiyamızdadır. Və Filologiya üzrə fəlsəfə doktoru Cəbrail Tarix Diyarşünaslıq Muzeyinin direktoru, yazıcı publisist Tariel Abbaslı bugün studiyamızdadır. Sizin də gözünüz aydın olsun. Cəbrailların sağ əli digər işğaldan olan torpaqlarımızdan olan vətəndaşlarımızın, həm vətənlərimizin başını olsun. İnşallah. Kısa bir aradan sonra stüdyomuzdayız. Onların postları bizim elimizdedir. Onların tanklarını biz sürük. Onların sengerlerinde Azerbaycan askeri dayanır. İndi desin Qarabağ Ermənistan. İti qovan kimi qovuruq onları. Sen kimsen ki bize şerd koyarsın? İndi baxım görüm nə şerd koyursan bize. Desin ki, Azərbaycan xalqına üzr istəyirəm. Desin ki, mən işğal edilmiş torpaqlardan qoşunlarımı çıxaracağım. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldıracağım. Bəli, Qarabağ Azərbaycandır. Vüqar bəy, bir daha salamlayıram sizi və ümumiyyətlə sentyabrın 27-sindən başlanan bax bu hadisələr yenə də erməni belə deyək də təxribatının sonuncu damla biz ona deyirik. Çünki bu doğrudan da bir sonuncu damlaydı. Ümumiyyətlə siz necə dəyərləndirirsiniz? Siz necə yanaşırsınız bu məsələlərə və cənab prezidentin dünənki çıxışlarından da istəyərdim ki, bir balaca bu barədə söhbətimizi davam etdirək. Təbii ki, Ali Baş Komandanın dünənki çıxışı hər bir vətəndaşda bir qürur yaratdı və hər birimiz əminliklə demək istərdim ki, qürurla həmin çıxışa baxdıq və bu Azərbaycanın gücünü, Azərbaycan dövlətinin möhkəmliyini bir daha təsdiq edən bir çıxış idi və mən Zarif müəllimə ilə ilk gündən sentyabrın 27-ci səhər saatlardan etibarən Füzuli rayonundaydım və Füzuli rayonunda olan zaman həm Horadiz şəhərində, kəndlərdə vətəndaşlarımızla görüşmə imkanım oldu və orada prosesləri canlı olaraq izləmə imkanlarımız oldu. Əvvəla qeyd edim ki, vətəndaşlarımız arasında, baxmayaraq ki, erməni silahlı qüvvələri tərəfindən mülki vətəndaşlarımızın hədəf alınması, əmlakə ziyan dəyməsi faktları var. Bu, hətta coğrafiya genişlənir. Əvvəlki dövrlərdə yalnız Füzuli və Tərtər və qonşu təmas xəttində olan rayonlarda müşahidə olunsa deyil, amma sonradan təmas xəttindən xeyir uzaq olan rayonlarımızda və şəhərlərimizdə də erməni təxribatı, Ermənistan silahlı qüvvələrin mülki vətəndaşlara hədəf alması faktları, qeyd alınır, müşahidə olur. Amma bütün bunlar vətəndaşlarımızın və Füzuli sakinlərinin əfər ruhiyyəsinə heç bir halda mənfi təsir göstərir. Yəni, səbir edin ki, mən sentyabrın 27-si rayonda olan zaman və sonraki günlərdə də təbii ki, rayonda mən onu müşahidə etdim. İnsanlar yalnız gündüz saatlarında deyil, həm də hətta gecə saatlarında belə kəndlərin yollarında əllərində bayraq dayanırlar bizim sakinlər və Ali Baş Komandanımıza və ordumuza öz dəstəklərini, öz inamlarını nümayiş etdirirlər. Hər hansı bir panika yoxdur, hər hansı bir qorxu yoxdur. Hər bir Füzuli sakini öz evindədir. Təbii, vətəndaşlarımızın təhlükəsizliyi ilə bağlı bütün tədbirlər həyata keçirilir və bu tədbirlər də davam edir. Amma vətəndaşlarımız, mən tarixçi deyiləm, iqtisasiyyəm, amma mən əminəm ki, bu günlər Azərbaycan tarixinin ən şanlı günləri siyasındadır. Və əminəm ki, Azərbaycan bu günlər müşahidə olunan qədər vətənpərvər və biri olmayıb. Yəni, çox az böyük ehtimalla bizim tariximizdə bu qədər vətənpərvərlik, bu qədər birliyin müşahidə olunduğu bəlkə də hallar var. Çünki hətta nəinki bizim tariximiz, əminəm ki, dünya tarixində belə bu qədər xalqın biri olması, vətənpərvər olması, hətta təxribatlara baxmayaraq, əhval ruhiyyənin yüksək olması. Bunlar təbii ki, ondan xəbər verir ki, vətəndaşlarımızın, xalqın Ali Baş Komandanın inamı yüksəkdir, dəstəyin yüksəkdir. Ali Baş Komandanın ətrafında xalq sıx birləşib. Bu da çox vacibdir. Çünki indi bizim hörmətli hərbiçilərimiz buradadır. Və təbii ki, savaşı qazanmaq üçün
məsələn, vahid komandanlıq və ordu xalq birliyi çox önəmlidir. Və biz ötən günlərdə nəinki Füzulidə və bütövlükdə digər bölgələrimizə və şəhərlərimizə məhz bunu müşahidə etdik. Biz ordu xalq birliyinin güclü olduğunu müşahidə etdik. Təbii, erməni təxribatı var və növbəti dövrlərdə də davam edəcək və bu bizim ordumuzun əzmini qırmır, azaltmır, ordumuz güclüdür. Və mən orada olan ilk günlərdən onu müşahidə etdim, ilk saatlarda müşahidə etdim. Azərbaycan ordusu təmas xəttində döyüş şəraitindən tam olaraq nəzarət edir, irəliyir və əminəm ki, siz qeyd edən kimi biz çox yaxın zamanlarda digər şəhər və kəndlərimizin işğaldan azad olunmasını qeyd edəcəyik. Və dünənki hadisə, məhz bilirik ki, biri var cəbhəyanı kəndlər, artıq o insanlar, orada yaşayan insanlar bu atəş səsinə, bu raketlərin düşməsinə təəssüflər olsun ki, alışıqdılar və burada hərbiçilərimiz var. Onlar da çox gözəl bilirlər ki, hərbi etika var, yəni hərbinin öz qanunları var. Amma məhz dünən Gəncəyə 60 kilometr bir məsafədə, uzaqlıqda, cəbhə xəttindən 60 kilometr bir uzaqlıqda olan əraziyə gəlib, o görüntülərimiz varmı bizim, o materialımız hazırdır mı? Gəlin bərabər orada təsəvvür edin ki, biz Gəncədə idik, evdə uşaq var, evdə ailələr var, sakinlər var, vətəndaşlar var, dinc əhali var. Və bax, bu hansı konvensiya, heç bir konvensiya, bunun qarşısında konvensiya demək, qanun demək, hərbi qanun demək, hətta baxmayaraq ki, hərbidə ölmək var, öldürmək var, hətta bunlara belə sığmayan bir məqamdır. İstəyərdim ki, bərabər həmin o görüntüləri ekranlarınıza gətirək və hər birimiz izləyək onu, zəhmət olmasa. Təbii ki, izləmişik, amma bir daha, yəni bugün informasiya o qədər sürətlidir, o qədər hər gün informasiya gəlir ki, hətta bir saat bundan qabaq çəkdiyin material belə bir saatdan sonra, 10 dəqiqədən sonra öz aktuallığını itirir. Amma biz hadisə yerində olmuşduq və istəyərdim ki, həmin görüntüləri və materialı gətirək ki, görün insanlara, bu insanlığa sığan bir məqam deyil. Artıq dünya ictimaiyyəti məncə buna susmamalıdır və ən böyük sanksiyalar məncə Ermənistana artıq tətbiq olunmalıdır və zamanıdır. Məncə gecikib hətta. Sentyabrın 27-sindən erməni təxribatçıların növbəti təxribatı nəticəsində bilirsiniz ki, Azərbaycan Silahlı Qüvvələri əks hücumlara başlayıb. Bu təxribatlar uzun müddətli şəkildə davam edirdi və hal-hazırda biz Gəncədəyik və son damla demək olar ki, sentyabrın 27-sində oldu və sentyabrın 27-sindən bugünə qədər erməni təxribatçıları, işğalçıları, dinc əhalinin, insanların yaşadıqları yerləri hədəf alırlar və bugün səhər saatlarında da Gəncəyə, bax gördüyünüz yerə hal-hazırda atəş açılıbdır. Erməni işğalçıların daimi işğalçı bir siyasəti var ki, dinc əhaliyə qarşı silahlarını yönləndirmək. Dünya ictimaiyyəti düşünürük ki, bu barədə susmayacaq. Çünki hal-hazırda gördüyünüz kimi Gəncədə heç bir müharibə getmədiyi bir yerdə və cəbhə xəttindən nə qədər aralı bir məsafədə bizə verilən məlumata görə isə tamaşaçılar hal-hazırda bir nəfər öz həyatını itiribdir və bax bu zərbə nəticəsində və bir neçə insan isə yaralanıbdır. Dinc əhalinin qoşqabı, qabı, qacağı hamısı evin içərisində. Baxın, gördüyünüz kimi. Nətər emosiyalar? Super. Erməni kim olubcaq? Bununla bizə hədə qorxu gələnməz. Erməni kimi alçaqlar, qurban olsun bizim o əskərlərin ayağının altının tozuna. Onlar bundan bizi qorxutmadı. Heç bir şey də olmadı, həyat öz axarından gedəcək. Onların duxları çatır, bizim Qarabağda döyüşən əskərlərimizin qabağına çıxsın. Niyə gəlib dinc əhaliyə raket atırlar? Onlarda dux yoxdur. Amma bunlar heç birisi sizi sarsıtmır, bizi sarsıtmır. Yox, heç nə. Həyatı boyda ola da bilməz. Erməni alçaq millətdir, alçaq olub alçaq da qalacaq. Baxın, əziz tamaşaçılar, baxın, uşağın beşiyi, oyuncaqları, yataq,
Gördüyünüz kimi bax dağıntılar hamısı evi tamamilə yararsız bir vəziyyətə gətiribdir. Bura bir gəlin otağıdır. Gördüyünüz kimi adi dinç bir yaşayan insanın ailənin otağıdır. Bax gördüyünüz kimi evində əşyaları hər yer dağılmış bir vəziyyətdədir. Baxın əziz tamaşaçılar, artıq 27-sindən bu günə qədər dinc əhaliyə qarşı yönlənmiş silahların nəticəsidir. Və buradakı dağıntıları da sizə göstərmək istəyirəm. Və bu ev hər an uçmaq təhlükəsi üzərindədir, hər an. Burada isə baxdığınız kimi heç içəriyə girmək də mümkün deyil. Burada insanların yatdığı, durduğu, pal-paltarı, evi, şəraiti istəyərdim ki, operatorumuz oranı sizə diqqətlə göstərsin, zəhmət olmasa. Düz sinariyadın girdiyi biz yeri görürük sizlə bərabər. Hal-hazırda baxırsınız necə bir vəziyyətə salıbdır. Bu ev mənimdir. Görürsünüz də vəziyyətini. Alçaqların tutduqları əməldir. O, buradan düşürdü, görürsən, buranı darma deyər eləyib, təmiz çöktürübdür. Onlarda mənlik, kişilik, qeyrət varsa, kişi kimi döyüş meydanında göstərsin kişiliklərini. Niyə dincə halinin qarşısında tülkü kimi gizlənib atır? Ha, kişi belə şeylə bizi sarsıda bilməzlər. Onlar qoy, çatırsa cürətləri. Ordu ilə döyürsün. Bəli, bizim prezidentimiz dediyi kimi, təhbətək gəlsin, qabaq qarşı döyürsün. Onlarda o cürət, o kişilik yoxdur. Varsa çıxsın ortaya. Niyə uzaqdan tülkü kimi daş atıb qaçıb gizlənir? Gördüyünüz kimi bugün imamların 40-ı üçün hazırlanmış bir ehsan var evdə. Hətta baxın, insanlar bu ehsanı hazırlamışlar. Bəlkə də elə Allaha qurban olum, Allahın qoruması oldu sizin bax bu inancınız, imanınız oldu ki, Allah sizi qorudu. Təbii ki, həm də Azərbaycan ordusu sizi qoruyur. Nəvəm yatırdı. Bir dənə qorxduğum oldu, nəvəmə bir şey olmasın. Allahın köməkliyində bəli. Amma üzün gülür. Əlbəttə, niyə gülməyək, qardaşım? Nə olub axı bizə? Bu bizə ilə belə şeydir. Bu nədir erməni? Kim olub ki? Bizə nə qara bilər ki? Neyi niyə bilərsən, ay erməni? Sən bizə heç nə eləyənməzsən. Sağ olsun bizim əskərlərimiz. Sağ olsun bizim prezidentimiz. Bəlkə də o bir dənə atdı. Bizim əskər oğullarımız onların 100 dənə cavabını verdi. Qadasını alaram bu millətin. Xəyyam, hadisə vaxtı siz haradaydınız? Mən burada durmuşdum. Ailə bütün ailələri ora doldurmuşdu. Bizdə Jax məhləsi oldu ona. Bütün ailə hamısı bir yerə yığılışıb. Yarısını badvala doldurduq, yarısını bura səs gələn kimi. Biri belə getdi raketin, o partlamadı, onu apardılar. Biri də gəldi bura düşdü. Məni buradan ora tulladı. Heç nə. Uşağıma olub, bir dənə baş kəl. Neçə yaşdır, neçə aylıq? 11 aylıq uşaqdır. Allaha şükür, heç nə olmuyub. Canımız sağ olsun. Vətənimizə hər şeyimiz qurbandır. Mənim balalarımdan da uca balaları rəhmətə getdi, şəhid oldu. Biz prezidentimizin arxasındayıq, qorxmuruq, qaçmırıq. Qaçsaydıq bizə burada nəsə də olmayardıq, gedib ayrı yerdə olardıq. Bizə burada nəsə də olubsa da biz buradayıq. Prezidentimiz də beləcə mərd dursun, həmişə də irəli getsin, biz də onun arxasındayıq. Erməni məğrurlar kimdir ki, heç kim. Həmişə qaçıblar, qaçacaqlar da. Bu müharibə bizim müharibəmizdir, bizim torpağımızın müharibəsidir. Bizim balalarımızın qanından, bizim qanımızla yuyulur bu torpaq. Bu torpağa hər şeyimiz fəda olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün Azərbaycan xalqını bu xətalardan qorusun. Amin, amin. İnşallah bütün torpaqlarımız erməni işğalçılarından, Azərbaycanın müzəffər ordusu tərəfindən azad olunacağına hər birimiz inanırıq. Amma sadəcə dünya ictimaiyyəti də məhz erməni işğalçılarının dinc əhaliyə yönləndirdiyi silaha qarşı susmamalıdır.
ağırlı olsa da, acılı olsa da müzəffər ordumuza güvənirik. İnşallah bizim bu zəhmətimiz, bu zülmümüz yerdə qalmaz, zəfər bizimlə olar. Heç bir şeyə peşman deyilik. Tək ki ordumuz irəli geçsin, tək ki torpaqlarımız geri alınsın. Üç əskərimiz var hal-hazırda milli ordunun sıralarında. Bir əskər anası kimi bütün əskərlərimizə güvənir. Eviniz dağılıb, tökülüb, amma üzünüzdə bir təbəssüm var. Yox, canımız sağ olsun, balalarımız sağ olsun, ordumuz sağ olsun, vətənimiz sağ olsun. Tamaşaçılar, daha bir rəsmi məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Hal-hazırda Müdafiə Nazirliyindən aldığımız bir məlumatdır. Ağcabədi şəhəri hal-hazırda atəşə tutulur. Hazırda Ermənistan Silahlı Qüvvələri Ağcabədi şəhərini atəşə tutur. Yaralılar var. Allah Azərbaycanımızı qorusun. Və bax, bu təxribat yenə də davam etməkdədir. Dinc əhaliyə yönlənmiş silahlar hələ də açılmaqdadır. Və biz reklamlardan həmən sonra studiyamızda olacaq. Ordusunun qoşun növləri və bölmələrinin həyata keçirdiyi uğurlu əksəmli əməliyyatı nəticəsində işğal altında olan bir sıra kəndlərimiz, vacib yüksəkliklər və əlverişli ərazilər azad edilir. Biz davam edirik, əziz tamaşaçılar. Hal-hazırda aldığımız bir məlumatda diqqətinizə çatdırmaq istəyirəm. Beyləqan şəhəri də düşmən atəşinə məruz qalır hal-hazırda. Hazırda Ermənistan Silahlı Qüvvələri Beyləqan şəhərini də atəşə tuturlar. Bu, təbii ki, bir aqressiyanın, hirsin bir daha ortaya qoyulduğunun biz şahidi oluruq. Bir aqressor bir ölkə olduğunu və silahlı qüvvələrinin sırf Azərbaycanın dinc əhali yaşayan ərazilərə atəşi tutması bir daha onların dünya ictimaiyyətinin gözündə kim olduqlarını ortaya qoyur. Yəqin ki, inşallah deyək, bu məsələlərə də, məhz onların bu aqressiyasına da dünya ictimaiyyəti susmaz. Necə ki, 27 ildir susurlar. İnşallah ki, susulmaz. Və hal-hazırda studiyamızın daha bir neçə Cəbrayıllı qonağı var. Respublikanın əməkdar artisti, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin doçenti Yaqut Abdullayeva studiyamızdadır. Gözünüz aydın olsun. Daha sonra saz ifaçımız Akşin Taryalıoğlu, gözəl sənətkarımız studiyamızdadır. Xoş gəlmişsiniz Akşin, gözünüz aydın. Və Cəbrayıl Şəhər Uşaq Musiqi Məktəbinin direktoru, xanəndə, 2007-ci ildə Dövlət Televiziyasında keçirilən Muğam Televiziya müsabiqəsinin diplomantı Vüsal Zamanov studiyamızdadır. Bunlar hamısı Cəbrayıllılardılar. Mən istəyərdim ki, bizim hərbçilərimizlə söhbətimizi davam etdirək. Ümumiyyətlə, Azərbaycan ordusunun döyüş əhval-ruhiyyəsini istəyərdim ki, bax, siz də bir hərbçi olaraq necə dəyərləndirirsiniz və döyüş taktikasını necə dəyərləndirirsiniz? Bax, bunu deyəsiniz, bizə zəhmət olmasın. Mən deyərdim ki, Azərbaycan ordusunun əhval-ruhiyyəsi Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanı Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev öz çıxışında göstərdi. Bax, biz o ruhdayıq. Yəni, biz o inamdayıq. Və biz heç, mən deyim ki, bu, ümumiyyətlə mən deyim ki, bu savaşda olan, yəni, Üzeyir bəylə biz bir yerdə döyüşmüşük Qaradiz əməliyyatı zamanı, mən deyim ki, belə bir psixoloji hədd var. Yəni, əskər nə qədər öz torpağını adlayaraq azad etsə, o qədər də onun ruhu yüksəlir və inam gəlir. Və mən sizə deyim ki, indi biz əskərlərimizi orada indi, komandirlərlə bizim əlaqəmiz var. Biz onları deyir, saxlaya bilmirik. Hələ can atıldılar qabağa. Sadəcə, belə deyək, əsassız itkilərin olması üçün müəyyən bir təhlükəsizlik tədbirlərini gözləmək şərti ilə biz onları deyir, saxlayırıq və əvvəl düşməni, bax, həmən biz gördüyümüz atəş vasitələri ilə ekranlarda maksimum zərbə indiririk, məhv edirik onların texnikasını, müqamət belə deyək, nöqtələrini darmadağın eləyirik. Ondan sonra artıq şəxsi heyət nətər deyərlər irəli gedir və bununla da biz şəxsi heyətin
arasında minimum itkilərə gətirə biləcək addımlar və istiqamətlər əlbəttə əmrin və tapşırığın aliliyi saxlamaq şərti ilə. Mən deyərdim ki, Azərbaycanın əskərlərin əhval-ruhiyyəsini biz hələ həmən kadrlardan da hiss edirik. Baxın, bəzi kadrlar var, ermənilər öz əskərləri çıxardırlar və s. Baxın, onların arasında bunları, onların nə tərdiyələri var. Birincisi, çox cılızdılar, belə deyək. Yəni, ikincisi, gözləri sönüb onların. Yəni, mən çox vaxtı belə şeylərə fikir verirəm. Bizim əskərlər isə belə çox mərd, belə nə tərdiyələr qəhrəmancasına, əsl Azərbaycan balaları. Bax, elə bayaq birinci cümlənizə başladınız, torpaq aldıqlarına bəli, görə, işğaldan azad etdiklərinə görə bu ruh var. Əlbəttə. O da, onlar da artıq bu işğalçı da orada, əlbəttə, bəli, orada əksinə, məğlubiyyətli olduqlarına əksinə, görə ardarda da məğlubiyyət xəbərləri gəldikcə bir sınma var. Ruhun sınması, məncə Üzeyir bəy, həm elə orduda da, həm əhali arasında da, ümumiyyətlə insanda ruh sındısa demək ki, bitdi hər şey. Mən belə düşünürəm, deyilmi? Əslində qalsa mən... Hörmətə saygıya bax, birinci Şair Məhəmməd danışdı ardından sonra. Və hətta gözünlə də cəza alır ki, onlar danışmaq. Buyurun. Təşəkkür edirəm. Bax, hərbi etika budur. Azərbaycan hərbçisinin bir-birinə olan saygısı budur, hörməti budur. O məsafəni gözləməsi budur. Dinc əhaliyə qarşı, baxın, görürsünüz, Gəncədə top atıldığı zaman orada bir erməni qadını var idi. Hansı ki, azərbaycanlılar onu qucağında götürüb, yaralı kimi apardılar xəstəxanaya. Və düşün, bu bizim Karina Qriqoryan. Yəni, bu Azərbaycanın tolerantlığı. İçərisində erməninin yaşamasına şərait yaradır. Uzun illərdir ki, onlar orada yaşayırlar. Amma Qarabağda birdən azərbaycanlı var idi mi? Yoxdur. İnşallah bundan sonra olacaq. Əslində qalsa, İndi siz xəbər verdiniz ki, düşmən o qədər başını itirib, başı pozuq dəstə halına gəlib. Hətta başı pozuq dəstələr, yəni belə səhvlərə yol vermirlər. Gəncə, Mingəçevir, Beylaqan, Tərtər, bəzi yaşayış ərazilərimizin atəşə tutulması bu əlacsızlığın, sıxılmaz bir vəziyyətə düşmənin göstəricisidir. Mən bayaqlarda jurnalistlərlə müsahibədə dedim ki, nəyə nail olurlar? Onların bu dəqiqə ən çox çalışdıqları atəşkəsə nail olmaqdır. Atəşkəs olsun və onunla da, belə deyilir, məsələ öz həllini tutsun. Çox əsəbləşirəm, yəni necə əsəbləşirəm? Bunlarda o qüdrət yoxdur, Azərbaycan ordusunun əsgərləri ilə üz-üzə gəlsin. Yəni hal-hazırda dinc əhaliyə yönlənmiş silahı siz onların bir təxribatı kimi dəyərləndirirsiniz Darbe, ki, bunlar... Acizsizliyidir, gücsüzlüyidir, eyni zamanda, yəni güya bundan sonra Azərbaycan deyəcək ki, mənim əhalimə güllə atılır, mən də atəşkəs eləyim deyə bu baxımdan... Bu dəqiqə onların ən çox can atdığı və çalışdıqları odur ki, atəş dayandırılsın, müəyyən vaxt toplasınlar, bu ki, ermənidir, biz bilirik ki, bunların hiləgərliyi hansı səviyyədədir. Onlar yenidən güc toplasınlar və Azərbaycan Silahlı Qüvvələrinə qarşı yenə də başlasınlar. O... Yeri gəlmiş, yenə dünən cənab prezident onun çıxışında söylədi ki, biz icazə verək, atəşkəs də deyək, siz gəyib güc toplayasınız üstümüzə gəlməkdən üzrə. Bu illərlə həmişə belə olub. 2016-cı il yada salazlar bəy. 2016-cı ildə o beynəlxalq güclər gəldilər, Azərbaycandan xahiş elədilər, biz nəyi gördük? Çox təəssüflər olsun ki, bir balaca bir ölkə Ermənistan, heç bir beynəlxalq hüquq, heç bir beynəlxalq norma tanımır. Niyə? Amma Azərbaycana bu günləri hamı şığıyır ki, siz döyüş əməliyyatlarını dayandırın. Biz başlamadıq döyüş əməliyyatlarını. Biz məcburiyyət qarşısında qaldıq. Bizə ikinci bir yol saxlamadılar. Azərbaycan ordusu bu günləri üzərinə düşəni edir. Mən inanıram ki, yaxın saatlarda daha xoş xəbərlər olacaqlar. Çünki başqa yolu yoxdur. Bəli, itkilərimiz var, bəli, itkilərimiz olacaq, bəli, dağıntılarımız var, dağıntılarımız olacaq. Bu müharibədir. Azərbaycanın müstəqilliyi tarixində ilk dəfədir ki, biz belə azğın düşmənlə üz-üzə qalmışıq. Havadarları özləri görünməsə də onlara güclü dəstək var. Amma o dəstəyin də heç bir effekti olmayacaq. Ay oradan, nə bilim, silahlı dəstək gətirəcək, ay buradan, nə bilim, kimi gətirəcək. Azərbaycan əskərinin o gücü, qüdrəti, o Allahın verdiyi o güc, elə bir səviyyədədik. Mən anlam ki, yaxın saatlarda biz xoş xəbər eşitməliyik. Və burada o, siz deyirsiniz Cəbrail ziyanları, Cəbrail insanları otururlar. İnşallah gələn verilişinizdə bir başqa Qarabağ rayonunun nümayəndələri oturacaqlar. Yeryəmişən Füzuli ilə bağlı o təməl daşını da bizim hörmətli Şair müəllim və bizim Silahlı Qüvvələrin digər nümayəndələri qoyublar.
Yəni bir briqada komandiri kimi 94-cü ilin ateşkəsinə qədər, yəni Şair müəllimin rəhbərliyi altında bizim hərbi hissə, daxili qoşunlar, digər qoşun birləşmələri bir yerdə hələ o vaxtı ordu tam formalaşmamışdı. Amma bugün Azərbaycan əskərinin o dəqiq hədəfləri necə ustalıqla vurduğunu bütün dünya görür. Ən çox qorxduqları da Azərbaycan əskərinin o hədəfi 100% məhv etməsidir. Onların yuxusu ərşə çəkilir. Səhərin gözü açılmamış, mən onların mətbuatını da izləyirəm. Səhərin gözü açılmamış, dərhal məlumat verirlər, heç döyüş başlanmıyor. Bir Azərbaycanın iki təyyarəsini vurduq, birinə müvvət, imkan verir bir təyyarə havaya qalsın. Hələ ki, Azərbaycan təyyarəsi qaldırmayıb bunlar belə qorxuduq. İnanın ki, istifadə olunan, yəni o dəqiq silahlardır, yüksək texnologiyalarla idarə olunan silahlardır. İnşallah, yəni yaxın günlərdə siz daha düşmənin hansı o azğın bir vəziyyətə, miskin bir vəziyyətə düşdüyünü şahidi olacaqsınız. Və hal-hazırda bizim çox üzr... Buyurun. Üzeyir bəy dedi, mən yəni yenə də qayda o yaşayış məntəqələri. Niyə? Birincisi, onlar hələ 92-ci ilin abuhavası ilə yaşayırlar. Yəni, bir iki dənə mərmi atacaqlar, cəmaat yığışıb çıxıb gedəcək mərkəzə. Böyük şəhərə atacaqlar, şəhər boşalacaq. Ancaq artıq Azərbaycan o Azərbaycan deyil. Digər məqsəd də onlar artıq erməni ərazisindən atışlar eləyirlər, smerç atışları, bəli. Və bunun da səbəbi siyasi səbəbdir. Siyasi səbəb də ondan ibarətdir ki, onlar istəyirlər Azərbaycan adekvat addım atsın və Ermənistan ərazisini vursun, sonra da onlar çar çəksinlər ki, Azərbaycan artıq Ermənistanı vurur və təhlükəsizlik kollektiv müqaviləsinin belə deyək, iştirakçıları və üzvləri bu məsələyə cəlb eləsinlər. Yəni, Üzeyir bəy demişkən, onlar indi bu saat nəyə olsa da əl atırlar ki, te ki, nəyə desə nail olsunlar, ancaq cənab prezident öz cavabını bütün bu suallara verdi. Bəli, və həmin o təxribatlar da onun nəticəsindədir. Erməni ərazisindən, Vüqar bəy, indi bu nöqtəyə də toxunacaq biz. Ermənistan öz ərazisindən məhz Azərbaycanı, bax, belə təxribata sövq etməsi bir daha sübut eləyir ki, və hətta telefon görüntülər var, sosial şəbəkələrdə dünyanın aparıcı liderlərinə tez-tez zənglərin açılması və bu zənglərə cavabın verilməməsi. Yalvarır, hətta bir görüntülər oldu bugün, birazdan təqdim eləyəcəyik. Rusiya prezidentinə olan zəng və onun mən sizi yığaram deyib düyməni basıb sonra iclasa davam etməsi həqiqətən də bax bu vəziyyətə gətirib çıxardıbdır. Onu ki, onlar artıq mən təxribat eləyim ki, heç olmasa mənə diqqət yönəlsin deyə belə bir düşüncədədirlər. Amma hal-hazırda mən Gəncədən bizim ATV Xəbərin xüsusi müxbiri Əhməd Məmmədovla canlı bağlantıya girmək istəyirəm. Əhməd, hər vaxtınız xeyir olsun. Bugün səhər saatlarında da bildiyimiz qədəri ilə Gəncəyə yenə atəşlər açılıbdır. Vəziyyət nə yerdədir? Hal-hazırda əhalinin əhval-ruhiyyəsi necədir? Hər vaxtımız xeyir olsun, Zahir bəy. Deməli, Gəncə şəhərində səhər saatlarından etibarən deməli buralardayıq. Hansı ki, səhər yenə Gəncə atəş səsləri eşidildi şəhərdə. Düzdür, sosial infrastruktura bəzi yerlərdə ziyan dəydi. Amma ki, Gəncəlilərin bu havası, əhval ruhiyyəsinə heç bir ziyan dəyməyib. Yəni, hər şey öz qaydasındadır Gəncədə. Yəni, Gəncəlilərin belə bir deyimi var. Adi bir raket qurğusunun səsi nədir ki, o bizi qorxutsun? Əlbəttə, biz deyir, bunu gözləyirdik də, bilirdik də erməni xislətini, onların təxribatını belə hadisələr törədə bilərlər. Onun üçün mərd-mərdana deyir, evimizdəyik. Biz oradan kadrlarda lentə aldıq, həyat özə xari ilə davam edir Gəncə şəhərində. Nəqliyyat işləyir, yaşa məhsələri işləyir, insanlar iş başındadır. Bir sözlə adi həyat davam edir. Yəni, insanların heç birisində belə deyək də, qorxu yoxdur. Yəni, hava olduqca yüksəkdir. Düzdür, yəni, bəzi hallarda rəsmi xəbərlərdən də eşitdiniz, yəni, yaralananlar oldu atılan mərmilər nəticəsində. Dünən isə elə bir erməni vətəndaşı da yaralanmışdı. Yəni, bu yenə də xislətin göstərir. Yəni, Azərbaycanın tolerant ölkə olmağını göstərir ki, hər kəsə burada yer var. Aydındır. Əhməd, təşəkkür edirik sizə. Çox sağ olun bağlantınıza görə və birazdan yenidən sizinlə əlaqə saxlamağa çalışacaq. Və istəyərdim ki, Vüqar müəllim, bax, bu təxribatlar nəyə gətirib çıxarda bilər ümumiyyətlə son olaraq? Siz necə düşünürsünüz? Bir siyasətçi kimi ümumiyyətlə necə dəyərləndirirsiniz bunu? Əslində, Ermənistanı düşünürəm ki, burada iki məqsəd var. Birin, hörmətli hərbiçilər də qeyd elədi. Birincisi, müharibənin coğrafiyasını genişləndirməsi. Əslində, son iki gündə
hədəfə alınan şəhər və rayonlarımız təməz xəttindən uzaqda yerləşən şəhər və rayonlarımızı və Ermənistan təbii ki savaşın coğrafiyasını genişləndirməyə çalışır və eyni zamanda müəyyən qədər bizi də təxribata çəkməyə çalışır, amma təbii ki bu real deyil, bu baş verməyəcək. İkincisi, təbii ki insanlarımız arasındakı əhval ruhiyyəni azaltmaq. Amma yeni qeyd etmək istərdim ki, mən ilk gündən etibarən Füzulidə idim və bildiyiniz kimi ilk yaralılar mülki vətəndaşlarımız arasında bizim rayonda oldu. İcra nümayəndəsi yaralandı, eyni zamanda Alxanlı kənd sakini yaralandı. Amma bütün bunlar və ötən müddətdə artıq mülki vətəndaşlarımız arasında xeyli dünyasını dəyişənlər var və 25 nəfər yaralanlar var. 127 nəfər də yaralanıb. Kifayət qədər böyük rəqəmlərdir, ciddi rəqəmlərdir. Və əslində biz ayın 27-si ilə, sentyabr 27-si ilə bugünü müqayisə etsək, yəni bütün bu dünyasını dəyişən mülki vətəndaşlarımız, yaralanan mülki vətəndaşlarımız, bütün bunların fonunda vətənpərvərlik azalıb mı? Təbii ki, azalmayıb. Əslən, artıb. Əslən, artıb. Yəni, səhv edin ki, bizim yeni qeyd etmək istərdim ki, bizim rayonda insanlar, baxmayaraq ki, mülki vətəndaşlar hədəf alınır Ermənistan Silahlı Qüvvələri tərəfindən, əmlakə ziyandır, amma insanlar hətta sığınacaqlardan belə istifadə etmirlər. İnsanlar kənd yollarında, əllərində bayraq dayanıblar, nümayiş etdirirlər dəstəyini. Ən azı siz də dünən oradaydınız və ərazidə idiniz, cəbhə bölgəsində idiniz, bizdən içə gündü ki, artıq oradayıq və mən həqiqətən də insanların, bilirsiniz, bayaq biz dedik, bilirsiniz, bu pafos deyil, belə pafos olmur. Bu reallıqdır. İnsanların o, hətta mən o pensionerlər, təqaüdçülər gördüm, deyir ki, biz nə qədər lazımdır, müharibə nə qədər davam eləyəcəksə, biz təqaüdümüzdən belə imtina eləyirik ki, sosial məhz o silahlı qüvvələrə keçirilsin deyə. Bugün Azərbaycan döyüş xəttinə getdiniz və əminəm ki, gördünüz orada hər bir insan çalışır ki, ordu üçün nəsə etsin. Bəli. Kimsə nəsə alır, aparır, orduya dəstək olmağa çalışır. Deyir, bir imkansız bir qadın vardı, deyir ki, iki vedrə nar yığdım, apardım, deyir. Ruhuna baxın da, insanın da. Bax, o iki vedrə narı yığıb aparmaq, bu birlik rəmzidir. Burada söhbət nardan, bir manatdan, bir milyondan, 10 milyondan getmir. Burada bir həmrəylikdən gedir. Təbii ki, Azərbaycanın qüdrətli bir dövləti var. Siz özünüz də bir Azərbaycan rəsmisi olaraq və bizim burada dəyərli hərbçilərimiz əyləşibdir. Biz bilirik ki, bugün Azərbaycan ordusu necə güclü bir orduya çevrilib, hansı ki, bax, bu reyting cədvəllərində də hətta 52-ci yerdə qərarlaşır. Bəli? İlk 50-liyə daxil. İlk 50-liyə daxildir Azərbaycan ordusunun gücü, qüdrəti. Amma bütün bunlara rəğmən insanların içində bizim o yardımlaşma, dəstək olma, həmrəyliyini göstərmə, birliyi nümayiş elətdirmək bir sevgisi və yanğısı var. Doğru, tamamilə doğrudur və hamı nəsə etməyə çalışır. Bəli. Orada olanda da insanlar yaxınlaşırdı və xahiş edirdilər ki, hətta indi orduya gedə bilmir, efək orduya aparmırlar, ehtiyac yoxdur, amma nəsə etmək istəyirik. Gedib orada qab yumaq istəyirik, gedib nəsə yemək pişirmək istəyirik, amma nəsə etmək istəyirik. Və siz qeyd etdiyiniz fakt, kimsə həyətindən meyvə yığır aparır, kimsə nəsə alıb aparır və mən orada olanda xəstəxanada da oldum, hərbiçilərlə də görüşümüz oldu. Bugün əslində hərbinin, ordunun maddi texniki bazası, ərzaq təminatı kifayət qədər yüksək səviyyədədir. Yəni, bugün ərzaq qıtlığı yoxdur, təminatla bağlı problem yoxdur, xəstəxanalarda dərman problemi yoxdur. Amma buna rəğmən insanlar nəsə etməyə, nəsə töhfə verməyə çalışır. Əslində, bu dəmdə bir o vətənpərvərliyin nümunəsidir. Mən orada olan zaman, birinci gün biz ayın 27-si xəstəxanaya getdik, bizim yararlarla görüşdüm. Mən orada iki fakt mənə çox ciddi belə deyək, qürur verdi. Birincisi, xəstəxananın çox yaxınlığında aptek var. Erməni təxribatı başladıqdan sonra aptekin özəl aptekdir, özəl mülkiyyətdir və aptekin sahibi aptekin açarını baş həkimə verib ki, bəli, nə qədər dərman lazımsa, ilk günlərdə idi, bəli. İlk günlər nə qədər dərman lazımsa istifadə edin. Digər mən onu Bakıda da hospitalda təbii ki, mənə hospitalın rəisi də dedi. Həm rayon xəstəxanasında, həm Bakıda bizim yaralı döyüşçülərimiz, xüsusən yüngül yara alanlar çox qısa zamanda döyüşə qayıtmağa çalışır. Mən özüm onu gözlərimlə gördüm. Xəstəxanada həkim yaralıya deyir ki, sən 2-3 gün xəstəxanada qalmalısan. Mümkün deyil, saxlamaq mümkün deyil. Dincəlməlisən. Amma bizim əskərimiz deyirdi ki, mənim əskər yoldaşım döyüş xəttindədir.
O döyüş xəttində olurlar, mən xəstəxanada yata bilmərəm. Tamamilə doğrudur. Biz davam eləyəcəyik. Təbii ki, reklamlardan sonra diqqətiniz bizdə olsun və ən son məlumatları da diqqətinizə çatdırmağa çalışacağıq və arzulayırıq ki, bu gündə bir daha bir rayonumuzun işğaldan azad olunması məqamını bax burada çatdıraq və biləsiniz ki, indiki dönəmdə peşəsindən asılı olmayaraq, yerləşdiyi mövqeydən asılı olmayaraq hər kəs nəsə etmək istəyir, hansısa xəbəri də çatdırmaq istəyir. Amma bu gün bir qəhrəman var, o da Azərbaycan ordusu, Azərbaycan əskəridir. Və davam edirik. Mən biraz öncə Paşinyanın bir neçə yerlərə zəng etməsi və rəsmilərə zəng etməsi. Biz biraz bunu əvvəl hardasa video görüntülər kimi hardasa düzəldilirdi də bu səhifələrdə. Amma bu dəfə daha açıq aydın. Özdə Rusiya telekanallarında yayımlanmasının şahidi olduq. Ekranlarımıza gətirək zəhmət olmasa. Sentyabrın 27-sindən Azərbaycana qarşı davamlı təxribatlar törədən işğalçı Ermənistan rəhbərliyinin Rusiya prezidenti Vladimir Putinə tez-tez zəng etdiyini göstərən görüntülər artıq ekranlarınızdadır. Tam olaraq onu ekranlarınıza gətirin zəhmət olmasa. Və Rusiya bir telekanalı xəbəri süjet hazırlayıb. Süjetdə qeyd olunub ki, Vladimir Putin ötən gün keçirilən hökumət nümayəndələri ilə video konferans zamanı iş telefonuna fasiləsiz zənglər gəlib. Rusiya prezidentinə kimin zəng etdiyi dəqiq bilinməsə də zəng edənlər arasında Ermənistan baş naziri Nikol Paşinyan və Fransanın prezidenti Emmanuel Macronun olduğu ehtimal olunur. Putinin zənglərinin birinə cavabında isə sonra zəng edərəm, indi məşğulam deməsi diqqətlərdən yayınmayıbdır. Совещания завершались вот так. Я вам перезвоню. Я вам перезвоню. Путину. Мы зенгелерим. Гёздә хәле. Gözlə, gözlə, mən sizə belə bir təbəssüm yaratdı hamının simasında. Həqiqətən də bu artıq bir çabalardır da, deyilmi? Məncə, buyurun Aygül xanım. Bir məqama toxunmaq istəyirəm. Baxın, hər bir ölkə başçısının çıxışı həmin dövlətin hansı gücdə, hansı qüdrətdə olduğunu göstərir. Təbii. Bizim prezidentimizin çıxışı necə, belə deyək, cəsarətli və təqdirə layiqdirsə, onların prezidentinin çıxışında isə biz nəyi görürük? Səsinin titrədiyini, qorxduğunu və bu qorxusunun səsinin titrədiyini, nitqini itirməsini, hətta nitqinin qurumasını belə deyərdim mən. Etdiyi çıxışlarda biz çox gözəl şəkildə görürük. Və bugün bizim xalqımız nəyə görə biraz daha cəsarətlənir? Həm biraz daha irəliyirik, həm də prezidentimizin nə qədər insanlara cəsarət verdiyini, necə igidcəsinə, mərdcəsinə çıxış etdiyini görürük. Bəli, biz bugün öz ordumuza, əsgərlərimizə təşəkkür edirik. Amma eyni zamanda o əsgərləri yetişdirən analara da bir daha təşəkkürümüzü bildirək. Çünki Azərbaycan torpağında daima igidlər yetişib, mərd oğullar yetişib və bundan sonra da yetişəcəklər. 10 milyon Azərbaycan xalqının qarşısında 2 milyonluq erməni. Bəli, tamamilə doğrudur. Bax, o çıxışa gəlincə bir daha vurgulamaq istəyirəm ki, bax, bir komandir, məsələn, necə ruhdadırsa, onun əsgərləri də o ruhdadır. Bunu hərbiçilərimiz daha yaxşı bilirlər. Yəni, komandir bir balaca məyus olsa, avtomatik olaraq digər, hətta biz döyüş filmlərində, indi düzdür, bunları filmlərdə görmürük, artıq bunlar reallıqdır, bizim gözümüzün qarşısındadır və bunu çox belə sevə-sevə izləyirik eyni zamanda Azərbaycanın ordusunun yeni tarix yazmasını, Azərbaycan ordusunun o döyüşkən ruhunu, yəni bir daha dünyaya sübut eləməsini ki, bəli, Azərbaycan ordusu var və Azərbaycan oğulları var. Yəni biz o köhnə filmlərdə izləyəndə, tarixi filmlərdə görürsən ki, sərkərdəni vuranda bir qəribə ruh düşkünlüyü əmələ gəlir orduda və o döyüşən insanlarda. Amma sərkərdə nə qədər ki, o bayraqdardır, qarşıdadır, öndədir, döyüşürsə, ruhları bir daha qalxır ki, bəli, o döyüşür və biz də döyüşürük deyə. Bugün təbii ki, Azərbaycan ordusu həm Ali Baş Komandanının Azərbaycan xalqı eyni zamanda, bəli, o nitqdir bugün insanları bu qədər ürəkli olmağa vadar eləyən, evindən çıxmamağa vadar eləyən, yerində oturmağa vadar eləyən, dağılan evlərinə göz yummasına və onu bir heç hesab eləməsinə vadar eləyən ölkə başçısının inamlı çıxışıdır. Bu inamlı çıxış olmazsa insanlarda o ruh olmaz. Bəli, bugün erməni xalqı Paşinyanın danışına baxıb hansı ruhda ola bilər? Təbii ki, o nətər nitqi varsa, kəsik-kəsik, anlaşılmaz, pərakəndə və qorxaq, cəsarətsiz, artıq məqlub çıxışını biz eşidirik. Sən inamsız bir çıxışı eşidir və istər-istəməz avtomatik olaraq onun təsirinin altına düşür. Və bizdə isə tamam əksinə. Və dünən cənab prezidentin çıxışı isə, mən dünən yolda gəlirdim radioda,
sonuna kadar ses verip kulağı asırdım ki, ilahi ne güzel bir çıxış. Sanki bir televiziyayla yok, elə hamının evinde oturup, hamıyla ocağının başında oturup, üzbəüz danışıp ondan çıxış edirdi ve hamının içerisinden o tükanını çıxardırdı. Ve ben istedim ki, o kadrı bir də verin də, nə olar, ləzzət eləyir mənə o danışığı, o dünənki ondan o kəsilmiş qısa məqamlar var, onun zəhmət olmasa. Onların postları bizim əlimizdədir. Onların tanklarını biz sürük. Onların səngərləri də Azərbaycan əskəri dayanır. İndi desin Qarabağ erməni. İti qovan kimi qovuruq onları. Sen kimsen ki bize şerd koyarsın? Şimdi bakım görüm ne şerd koyursan bize. Desin ki Azerbaycan halkına özür istəyirəm. Desin ki ben işgal edilmiş torpaqlardan koşunlarımı çıkaracağım. İşgal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Yaşa! Yaşa! Bax, oğul belə olar. Bax, Ali baş komandan belə olar. Ürəkli, insanı ardınca aparan, sözüylə hətta ən döyüşmək ruhunda olmayan, başqa bir abu-havada olan insanlara belə bu emosiyanı ötürməyi bacarmaq. Yəni, bir psixolog kimi siz daha yaxşı bilirsiniz bunu. Hal-hazırda bizim gənclərimiz özləri könüllü şəkildə gedirlər. Məsələn, bizim hərbi çağırışlardakı olan çıxışlara, yola salmalara baxın. Bir də onlarda, onlar hətta çağırışlara belə gəlmirlər. Niyə? Çünki öz... Zəncirlənirik, siz gördünüz. Bəli. Və hətta mən 92-ci ildə döyüşənlər var bugün bizim qarşımızda və onlar da bunu təsdiqləyərlər ki, hətta o illərdə belə, onların öz ordusuna qarşı o illərdə belə. Ümumiyyətlə, indi dünyanın hansı nöqtəsində müharibə gedirsə, ümumiyyətlə, tarixdə belə şey olmamışdı ki, öz əskərini zəncirləyəsən, onun qolunu avtomobilin o kabinasına bağlayasan ki, o döyüş meydanı təsir etsin. Avtomobilin içindəki qapını açmaq yerini görəsin. Bu Guinness rekordlar kitabına düşəcək bir misaldır ki, erməni vəhşiliyinin, tam səmimi deyirəm. O, bilirsiniz, o uzaq Afrikada, o haradakı müharibələr gedir. Valla belə mənzərələr olmamışdı. Siz səbəbini deyəsən bilirsiniz. Hə? Məsələn, indi bu saat Ermənistanda problem nədir? Yəni, nə tank ekipajı tanka 30 lira bilmirlər. Nə piyada döyüş maşını ekipajı və şəxsi heyəti 30 lira bilmirlər. Nə yük maşınları idarə etməyə adam tapa bilmirlər. Niyə? Ona görə ki, bilmirlər. Harada vurulacaq, haçan vurulacaq. Bu ön xəttdən söhbət getmir. Bu hətta ümumiyyətlə yolda olan da. Ona görə onlar qandallayırlar. Ona görə mən sizə deyim ki, indi bu saat o kadrlar yoxdur. Bəlkə gələcəkdə o kadrlar da olacaq. Bəlkə o zəncirləyirlər. Bəli, zəncirləyirlər. Qandallayırlar, həm də zəncirləyirlər. Mən deyim ki, hələ o kadrlar yoxdur. Ancaq mən bilirəm ki, pilotsuz uçaq aparatların vasitəsilə belə səhnələr görülüb. Siz də məni bağışlayın. Təpikliyə-təpikliyə ekipajı tanka mindirmək. Çünki qorxurlar. Tank kimi nətər deyərlər. Belə deyək, texnika hansı ki, hansı deyirdi ki, yəni bizim düşüncəmizdə tank nətərdir? Yəni o qoruyacaq bizi hər şeydən. Ancaq ki, belə tanka da minməyə qorxurlar. Görüntülər də var. Əgər siz baxsanız, bəzi görüntülər var orada, özləri çəkmişdilər. Yaşlı adamlar o mərmini qaldırırlar, yanında cəmi 2 nəfər əskərdir, 6 nəfərin yerinə. Deyəsən, çatışmamazlığı var, ya qaçıblar ola bilsin. Və o yaşlı adamlar mülkü paltarda, pencəkdə zatda gücləri də çatmır o mərminin bir tərəfini qaldırmağa. Yəni o durumu bax elə sizin çəkmişdir. Bu sözünüzə qüvvət olaraq onu söyləmək istəyirəm ki, onlar son zamanlar bir dənə də blef, yəni bir dənə də belə bu hava yaratmağa çalışdılar ki, biz onlar məhz erməni qadınlarından batalyon düzətmək belə deyək də, təbliğatını etmələri erməni kişilərinin içərisində bir qeyrət yaratmağa çalışmağı idi ki, bunlar heç olmasa oyansınlar ki, siz getməlisiniz. Çünki heç kim getmək istəmir. Hətta bir görüntü var idi. Qadınları hərbi xidmətə yola salırlar və yola salanlar içərisində onun öz həyat yoldaşı var. Yəni bizim qadınlarımız kişiləri yola salırlar, onların kişiləri xas olan bir şeydir. Burada nə var ki, xanımın göndərir qabağa. Özü də qeyrətdən, namusdan danışır. Bəli, mən bir şeylə razı deyiləm ki,
O siz deyən məqam ki, qeyrətə gəlsinlər. O mümkün deyil. O mümkün deyil. Bir şey olsun ki, gəlsin də. Olmasa nətər gələ bilər. Və biz yenə də bayaqki məqama qayıtmaq istəyirəm. Cənab Prezidentin müraciətləri, ard-arda çıxışları, dünyanın aparıcı ölkələrinin telekanallarına verdiyi müsahibələri, ingilis dilində və başqa-başqa dillərdə verdiyi müsahibələr demək olar ki, eyni məzmun daşıyır. Eyni Azərbaycan dilində bizə ötdüyü müraciətlər, yəni bizə xalqa, biri var ki, milli zəmində olan bir müraciətlər, xalqa xitab olunan müraciətlər. Amma biz görürük ki, hətta əcnəbi dillərdə verdiyi müsahibələr belə hamısı birə-bir eynisidir. Yəni, xalqa hansı müraciət olunursa, əcnəbi kanallara da eyni müraciətlər gedir, əcnəbi dillərdə də eyni müraciətlər gedir və dünya ölkələrinə də tutduqları mövqeylərə görə Azərbaycanın bax bu məsələsində bilavasitə birbaşa deyək ki, aparıcı rolu olan ölkələrə, hansı ki onların arasında bir tərəf yox, hətta bir tərəf tutan dövlətlər var ki, hansı ki bunları da biz çox gözəl bilirik, onlara olan münasibətini belə aydın şəkildə öz çıxışlarında bildirir və heç bir çəkinmək, qorxmaq, geri addım atmaq duyğusu yoxdur və cənab prezident öz fikirlərində israrlıdır. Bizim ali başkomandanımız öz fikrində israrlıdır, inamlıdır və o qədər inamlı danışır ki, adam elə bilir ki, sabah artıq bayraq Şuşaya sancılacaq İnşallah. Və inanırıq ki, də sancılacaqdır Allahın köməkliyinə. O bu inamdır ki, insanlarda o vətənpərvərlik ruhunu, hətta evi dağılmış, tərtərdə bilirsiniz ki, nə qədər evlər, nə qədər strateji obyektlər, nə qədər sosial obyektlər, təhsil ocaqları, bağçalar, demək olar ki, yararsız bir vəziyyətə düşübdür. Əlillərin hətta sosial müdafiə Nazirinin əlillər üçün tikdiyi bir bina. Ümumiyyətlə də, yəni bütün hər şeyi göz qırpmadan hər şeyi vurub sıradan çıxarıblar. Amma əhalinin ruhu necədir? Bərabər baxırıq. Mən düz 11 yaşımdan bax bu kətdəyəm. Atışmaların səsini eşidirsiniz. 11 yaşımda o atışmaların səsini nətər eşidirdimsə, bax, indi də bu səsləri eşitməkdəyəm və Tərtər cəmaatına həmişə qəhrəman Tərtər deyiblər. Həmişə qəhrəman Tərtər deyiblər, sinəsini sipər verən Tərtər deyiblər və bugün də kənd cəmaatı yerindədir. Əhval-ruhiyyə nətərdir? Əla, çox yaxşı. Allah ordumuzu qorusun. Bu səsküylər narahat eləmir ki? Xeyr, heç bir narahat yoxdur. Hamı öz yerindədir. Ümumiyyətlə Tərtərlə qürur duyuram, çünki bilirsiniz ki, mənim anam Tərtərlidir. Nətərsiniz? Çox sağ olun. Nətərdir vəziyyət? Sizi görəndə laf əhval-ruhiyyə. Topun səsi qorxutmur ki? Topun səsi bizə layilə çağırır. Ordumuza güvənirik. Mənim oğlum da psatları bir yer var oradadır. Adını açıqlamırlar, bəli. Bax, necə his keçirtdin oğlunu göndərəndə? Nə his etdin? Öz getdi. Bax, burada mağazində işləyirdim, zaman atamız təsdiqləyər. Öz getdi. Öz getdi. Evində birdən uşaqdır. Tək oğlundur, onu da Allah görürüm. Bütün uşaqları saxlasın. Allah bütün oğulları saxlasın. Allah bütün dövlətimizə dəyməsin. Torpağımız da heç ərdə çıxas istəyirik. Ermənilərdən də alacaq inşallah torpaqları. İnşallah, inşallah. Mən özüm Tərtərlə qabaq kimi veteranam. Tərtərlə. Mənim evim Məytərin qabağındadır. Ora düşdüm, mən gecə oradan çıxmadım, yatılı halda. Durdum, baxdım, bir də qayıtdım. Yəni biz Tərtər cəmaatı, heç birimiz oğullardan qorxmuruq. Tərtər cəmaatı qəhrəman cəmaatdır. Heç hərdən də, heç nədən də, ermənilərdən heç kim burada qorxmur. Mən qürur duyuram, öz vətənimi heç vaxt qoyub qaçmaram. Ordumuzu Allah qorusun, Allah prezidentimiz canı sağ eləsin. Elə prezidentimiz var, axramıza durubdur. Qusar, burada nə var ki? Hətta cəbhəyanı kəndlərdə belə insanlar qəti şəkildə qorxu ürkü içərisində deyirlər. Zahar müəllim, necə deyirlər, biz əgər ordumuza, prezidentimizə arxeyn olmasaq, bəlkə biz başqa hisslər keçirərik. Biz prezidentimizin sayəsində, ordumuzun gücünün sayəsində rahat oturmuşuq. Atırlar da atsınlar. Allah ordumuza, prezidentimizə dəyməsin. Zahar müəllimlə 20 ildir bir-birimizi görmürük. Bir günə qismət oldu. İlk dəfədir 20 ildən sonra yenə bizi. O vaxt da bizi Qarabağ müharibəsi görüşdürmüşdü. Bu gün də bizi Qarabağ müharibəsi görüşdürür. Biz qorxmuruq, biz ordumuza güvənirik. Bizim ordumuz qüvvətlidir. Biz prezidentimizə güvənirik. Qorxmuruq, siz səsləri də eşidirsiniz bizə, yəni o narahat eləmir bizi.
Hal-hazırda biz kətliyimizdir, yoldaşımda mən də bax, hazırıq müharibəyə getməyə. Amma bir təhlifim var, onu istəyirdim prezidentimizə yazam, göndərəm. Biz hamımız pensiyonəyirik, mən də yoldaşımda pensiya alır. Mən təhlif eləyirəm ki, çarıq bizim pensiyamızı kəssin, versin o müharibəyə, iki biz pensiya alır. Təşəbbüsü mən deyirəm, bütün pensiyonərlər buna da razıdır. Biz dolanacaq, malımız var, heyvanımız var, sahəmiz var, hər şeylə dolanacaq. Biz iki arıq, biz pensiyanı versinlər müharibə fonduna. Bizim ordunun qabanı heç bir ordu dura bilməz. Kəlbəcərdə döyüşmüsən gözün? Kəlbəcərdə, Həsənqayada, Mardigətdə, Ağdamda, Taxtarı bir döyüşçü kimi də. Madağızda, bütün tərəfdə döyüşmüşəm. Bax, bir döyüşçü kimi, bax, bu döyüşdüyün yerlərdə, o döyüşçülərlə bu döyüşçülər arasında ruh fərqi demirəm, o eynidir. Yəni, qeyrət qeyrətdir, o qeyrət dəyişmir. Bax, o vaxtki silah sursatınız nətər idi, bugünkülərlə? O vaxtı bizdə silah sursatı yox idi. Qardaş, avtomatla yürümüşük BMP-nin üstünə, BMP-nin, döyüşən uşaqlar eşidir bu saat. Erməni BMP-nisindən çıxıb qaçıb. Həmən xalqdır də bu, həmən millətdir də. Canımı üçün, erməni BMP-nisindən çıxıb qaçıbdır. BMP-ni qoyub qaçıb. Cəmaat hamısı yerindədir, heç kim də qorxub çəkinmir. Yəni, biz bir nəfər kimi hamımız yeridir. Aylı baş komandamızın əmrini gözləyirik. İrəli, irəli. Gördüyünüz kimi, cəbhəyanı kəndlərdə əhalinin əhval-ruhiyyəsi yüksək səviyyədədir. Heç kimdə, biz burdan əməlli başda o səsləri eşidirik, heç kimdə də zərrə qədər də olsun qorxu hissi, hürkü hissi, çəkilmə hissi yoxdur. Əksinə, hər kəsdə inam var. Gördüyünüz kimi, bax, bu məktəb görürsünüz tərtərdə yerləşir və bax, bu məktəbin hansı vəziyyətə salınmasının şahidi olursunuz. Nəinki bu məktəb, bu məktəb və bu məktəb kimi bəlkə bir onlarla məktəb artıq yararsız vəziyyətə düşüblər. Həmin o yararsız vəziyyətin görüntülərini də siz hal-hazırda burada görürsünüz. Gördüyünüz bütün bu dağıntılar dinc əhaliyə qarşı yönəlmiş silah, sursat, bir daha erməni vəhşiliyini ortaya qoyur, erməni aqressiyasını ortaya qoyur və bölgədə Ermənistanın aqressor bir dövlət olduğunu bir daha sərgiləyir. Azərbaycan öz torpaqlarında sadəcə olaraq sülhə məcbur etmə hal-hazırda döyüşünü aparmaqdadır və eyni zamanda işğaldan öz torpaqlarını azad etmək uğrunda bir mübarizədədir. Və düşünürük ki, erməni silahlı qüvvələri, erməni o təxribatçıları, işğalçıları artıq öz silahlarını yerə qoymağının zamanıdır. Çünki onlar Azərbaycan torpağında döyüşürlər. Və dinc əhaliyə yəqin ki, bax, bu kadrlar çəkilir, dünya ictimaiyyətinə təqdim olunur. Dinc əhaliyə qarşı yönəlmiş silahlar isə bütün beynəlxalq hüquq və normalara ziddir. Bunu hər birimiz daha yaxşı bilirik. Gördüyünüz ikinci raket qurğusu məhz Gəncə. Yəni, bu səbəb nədir? Baxın, ermənilər həmişə terrordan qaynaqlanan bir millət olubdur, xalq olubdur və terror əsasında da öz dövlətlərini qurublar. Və çox təəssüf olsun ki, 30 ilə yaxındır da Azərbaycan torpaqlarını işğal altında saxlayırlar. Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi var. 30 ildir bu qətnamənin heç bir bəndinə əməl edilmir və o işğal altında olan torpaqlardan ermənilər çıxardılmır. Bugünlərim Azərbaycan ordusu, Azərbaycan dövləti regiona sülhü gətirmək üçün, işğal altında olan torpaqlarımızı azad etmək üçün əks həmlə döyüşlərinə, hücumlarına başlayıbdır. Gördüyünüz kimi biz döyüşdə, hərb meydanında düşmanla döyüşürük. Sivillərlə, yəni dinc əhali ilə ümumiyyətlə işimiz yoxdur. Ancaq həm iyun təxribatını deyək, həm avqust, həm üçün elə bu 27 sentyabrdan sonra da ermənilər birbaşa olaraq Azərbaycanda dinc vətəndaşlarımızın yaşadığı əraziləri atəş altında saxlayırlar və çox təəssüf olsun ki, çoxlu sayda da dinc sakinlərimiz var ki, rəhmətə gediblər həm Naftalanda, Goranboyda, Bərdə, Füzuli ərazisində, Tərtər ərazisində dinc vətəndaşlarımız
ordumuza çox böyük ziyanlar dəyibdi və çoxlu maddi və mənəvi ziyan dəyibdi. Həmçinin də çoxlu rəhmətə gedən yaralananlar bizim dinç sakinlərimiz var. Və bu günlərimdə çox təəssüf olsun ki, döyüş bölgəsindən 60 kilometr aralı bir məsafədə Azərbaycanın ikinci böyük şəhəri olan Gəncədə əhalinin sıx yaşadığı bu yerə istifadəsi artıq demək olar ki, qadağan edilən, yəni müasir hərbidə istifadə edilməyən raketlərlə atəş açıblar və burada dinç əhaliyə çox böyük itki veriblər. Görürsünüz, həm evlər ziyan görübdü, həm maşınlar yanıb, həm bizim vətəndaş çoxlu sayda yaralılarımız var. Yəni bura heç bir hərbi və strateji obyekt deyil. Bura dinç vətəndaşların yaşadığı bir yerdir. Və ermənilər düşünürlər ki, 3-5 raketlə Gəncə cəmaatını qorxuda bilər, Gəncə cəmaatını təşvişə sala bilər. Ancaq bu qətiyyən mümkün deyil. Əksinə Gəncə cəmaatı görürsünüz ki, əhval ruhiyyəsi daha da artıbdır və Gəncə cəmaatı onsuz da Ali Baş komandanımızın ətrafına sıx birləşdi və bu hadisə və bütün ordumuzun biz qələbəsinə inanırıq və axşam da biz cənab prezidentimizin Twitter səhifəsində o xoş müjdəli xəbərləri eşitdik və bu günlərimdə bu xəbərlərin davamı gələcəyini biz əminik. Ermənilər son çırpıntılarıdır və onlar artıq dünənki məğlubiyyətdən sonra çox gözəl başa düşürlər ki, onların öz olmayan ordularının içində artıq iki tirəlik başlayıbdır. Özləri bir-birinə atəş açırlar, ayaqlarına zəncirlə bağlayırlar ki, qaçmasınlar, texnikaları qoyub qaçırlar. Ancaq bütün bunlara baxmayaraq biz müharibə qanunlarına əməl edirik. Bizim əsgərlərimiz bayraq qaldıran hərbiçilərə belə görürsünüz ki, silah tuşlamır, onları qətl etmir. Əksinə biz onları əsir götürürük. Hətta əsirlərlə də biz arxalanırıq və bütün konvensiyalara əməl edirik. Və ermənilər çox təəssüf olsun ki, ikinci istəkləri də bura raket atmaqla məqsəd o idi ki, Ermənistan ərazisindən buranı atəş açdılar. Yəni növbəti təxribat. Biz onları öz ərazilərinə atəş açaq və daha sonra onlar digər dövlətlərə səslənsinlər ki, biz sanki onları ərazilərini atəş altında saxlayırıq. Ancaq yenə deyirəm, bu da bir təxribatdır. Biz onsuz Tovuz hadisələrində bunların bu tələlərinə düşmədik və bu günlərimdə biz ancaq işğal altında olan Azərbaycan torpaqlarını işğaldan azad edirik. Biz döyüş meydanında onlarla döyüşürük. Bizim dinç vətəndaşlarla işimiz yoxdur və cənab prezident, Ali Baş komandanımız da regiona sülh gətirmək üçün bu döyüşlər aparır. Yəni biz regionda sülh istəyirik və sülhün də açarı nədən keçir? İşğal olunmuş torpaqların azad olunmağından. Düşən həmin o raket qurğusunun, partlayan raket qurğusunun nəticəsində gördüyünüz kimi avtomobil də bax belə tamamilə yararsız vəziyyətə düşüb, mənzillər tamamilə yararsız vəziyyətə düşüb, amma əhalinin əhval-ruhiyyəsi tamam başqadır. Əhali bu atışları 92-ci ildə də görübdü və uzun illərdir ara-sıra erməni təxribatının nəticəsində də görübdü bunların hamısını, amma hal-hazırda isə Azərbaycanı bu atışlar, bu mərmilər, bu bu toplar qorxutmur, çünki Azərbaycan öz ordusuna güvənir, çünki Azərbaycan ordusu da inamla irəliləməkdədir. Zəfər Azərbaycanındır. Canındır. Və bir daha qeyd etmək istəyirəm ki, Müdafiə Nazirliyinin məlumatına görə Füzuli rayonunun Horadiz şəhəri, Ağcabədi rayonunun kəndləri, Tərtər şəhəri və rayonun kəndləri, Göranboy və Göygöl rayonlarının əraziləri Ermənistan silahlı qüvvələri tərəfindən atəşə məruz qalıblar. Yenə də Tərtər, Beyləqan, Bərdə, hətta biz bu günlərim gördük Bərdədə də məhz Bərdəyə də gəlib həmin o qurğular düşmüşdü. Yaralılarımız var, bu gün də ölən vardı Bərdədə və onu da qeyd olundu. Məsələn, bax bu insanların siyasına, dinc əhalinin siyasına. Bax görürsünüz hal-hazırda Bərdədə də bax biz dünən olduğumuz müddətdə də məhz Bərdəyə atəşlər açırdılar. Bu gün də Bərdəyə atəşlər açmaqdadır. Və həlak olmuş dinc əhalinin sayı 27 sentyabrdan ta bu günə qədər 25 nəfər, yaralanmış dinc əhali sayı 127 nəfər, yararsız vəziyyətə düşmüş mülki obyektlərin sayı 56, yararsız vəziyyətə düşmüş yaşayış evlərinin sayı isə 313-dür. Bax bütün bunların hamısı biz bir aspektdən yanaşırıq. Yenə də müxtəlif aspektlərdən yanaşılır bu məsələyə. Dinc əhaliyə yönlənmiş həmin o silah, sursat və biz başqa bir hansı məqam ola bilər bunun altında? Biz səbəbləri sadaladıq. Səbəblər sadaladıq. Təxribatdır. Bəzən bir hərbiçi kimi belə sual ortaya qoyula bilər ki, yəni döyüş gedirsə, o qədər silah, sursat, yəni raketlər və uzaq mənzilli belə deyək atış vasitələri məhz mülki əhaliyə niyə yönəlib? Axır onlar yönəlməli idi hücumda olan, bəli, Azərbaycan belə deyək silahlı qüvvələri qarşısına almaq üçün. Bəli. İndi burada da sual ortaya çıxır. Bəs niyə ora yox?
məhz bu mülki obyektlərə, çünki bu mülki obyektlər onların qarşısına çıxmır. Və irəliyən də mülki obyektlər deyil, irəliyən məhz Azərbaycan əskəridir, Azərbaycan silahlı qüvvələridir. Bu qədər sursat, bu qədər sursat, bəyən mülki obyektlərə yönəlməyin məqsədi də nə ola bilər? Bilirsiniz, Azərbaycan ordusunun fəaliyyəti haqqında, azad edilmiş torpaqları haqqında Ermənistanda heç bir məlumat demək olar ki, yoxdur. Və əksinə, güya bura alınmayıb, buranı əks hücum eləyib götürmüşük və s. Bu, belə bir məlumatlar orada yayılır. Ancaq nə göstərə bilsinlər? Bax, göstərirlər. Biz Gəncəni vurduq. İndi gəlin mülki adam kimi oturan fikirləşək ki, Gəncə... Yəni, daxili auditoriya hesablanmış bir... Bəli, daxili auditoriyanı müəyyən bir şəkildə sakitləşdirmək üçün daxili auditoriya, bax, həmən o dezinformasiyanın nətər deyərlər, bir qolu da ora yönəlib və mən deyərdim ki, bu məqsəd yönlü olunur. Çünki artıq bilirsiniz ki, Ermənistanın özündə erməni anaları üst tutmağa başlayır, müdafiə nazirliyinə baxmayaraq ki, məhdudiyyət var. Ermənistanda olan cəmiyyət artıq müəyyən bir şəkildə göstərirlər bəzən Rusiya və digər kanalları ilə, xarici kanalları ilə onların orada olan etirazları və s. Bu etirazlar onun içindir ki, erməni əskəri, erməni vətəndaşı işğal olunmuş Azərbaycan torpağında ölmək istəmir. Və elə belə deyil ki, cənab prezident dedi ki, əgər erməni əskəri ölmək istəmirsə, rədd olsun çıxıb. Onlar rədd olmaq çıxıb getmək istəyirlər. Sadəcə, məcburiyyət altında zəncirlə, belə deyək o, qandallarla onlar saxlanılır. Arxada polis qüvvələri, daxili qoşunlar qüvvələri, nətər, orada... Hətta bir-birlərinə silah çəkirlər, bilməkli, öldürürlər. Bu haqda da məlumatlar var. Ona görə də, əlbəttə, bu bir, belə deyək, dövlətin öz cəmiyyətinə qarşı olan bir cinayətdir. Çünki düzgün məlumat yox, yalan məlumat yayaraq, onlar istəyirlər bununla da cəfədə olan uğursuzluqları müəyyən bir şəkildə ört bastır eləsinlər. Və öz daxili yenə qayıdırıb ora ki, daxili auditoriyasının gözündə bax, biz gör haranı vururuq, onlar bunu... Bəli, və biz göstəririk, yəni biz vurulmuş, sökülmüş evləri göstəririk, nətər deyərlər, ziyan çəkmiş obyektləri göstəririk və bunu da onlar təqdim eləyirlər öz auditoriyasına ki, baxın, bizim ateş nəticəsində 60 kilometr cəfə bölgəsindən dərinliyidir, yəni İrəlidə və yaxud digər rayon mərkəzləri Tərtər, Bərdə və s. Baxın, biz hansı dağıntılara gətirib çıxardırıq. Yəni, belə də deyək ki, kim deyir ki, biz Cəbrayili deyirik ki, baxın, görür, biz hələ haranı vururuq deyə. Belə bir cəfəng fikirlərlə öz əhalisini sakitləşdirməyə çalışırlar. Və bu, bayaq cinayətkarlıqdan danışdınız. Növbəti cinayətkarlıq isə Ermənistan Müdafiə Nazirliyinin jurnalistləri də silahlandırmasıdır. Hansı ki, Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Şuşan Stefaniyanın paylaşımından da bunu görmək olur. Qeyd edək ki, münaqişə baş vermiş ərazilərdə jurnalistlərin silahlandırılması, hətta jurnalistlərin öz texnika avadanlıqlarından silah kimi istifadə, imitasiya etməsi beynəlxalq hüquqi qaydalara ziddir. Çünki bu birbaşa jurnalistləri silahlı hədəf halına çevirir və onların həyatı üçün təhlükə yaradır. Ermənistan hakimiyyəti isə hər şeydə olduğu kimi jurnalistikada da qayda və prinsipləri pozaraq jurnalistləri silahlandırır və onları silahlı hədəf halına çevirməyə başlayıblar. Və yeri gəlmişkən, ermənilər görmürmü Məsdiha Talış kəndini? Gətirin ekranlarımıza, zəhmət olmasa. İndi təbii ki, onları da hamısı dörd gözlə izləyirlər. Mətbuatı izləyirlər, sosial medianı izləyirlər, televiziyalarımızı izləyirlər, ana xəbərlərimizi izləyirlər və həmin o Talış kəndinin görüntülərini istəyərdim ki, ekranlarımıza gətirək, zəhmət olmasa uşaqlar. Baxın. Bu ən yaxın kənddir. Ən yaxın kənddir. Ən yaxın kənddir və görürsünüz ki, evlər, nətər deyərlər, vurulmayıb. Çünki Azərbaycan ordusu hər bir mərmisini, hər bir vasitəsini sırf düşməni zəiflətmək üçün atır. Təbii. Məncə, artıq onlar bu informasiya mübarizəsində də məqlub olduqlarını qəbul edirlər. Təbii. Qəbul edirlər. Çünki, baxın, bir Talış kəndini gözümüzün qarşısında görürük. Hansı ki, bax, siz dediyiniz kimi də o dağıntılar görürsünüz, kənd evləri necə
yararlı bir vəziyyətdədir, yararsız hala düşməyibdir. Bəlkə özləri acıqla yandırıb çıxdıqları evləri biz nəzərə almırıq, çünki onlarda da bu aqressiya var. Və qarşıda xəbərlərimiz olacaq. Xəbərlərə mi keçir uşaqlar? Nə tez gəldi çıxdıq xəbərlərə? Xəbərlərdə də yəqin ki, inşallah biz inanırıq ki, növbəti işğaldan azad olunan torpaqlarımız barəsində məlumat verərlər. Amma bugün burada Cəbraillilər də əyləşibdir. Növbəti saatımızda onların emosiyalarını, onların hisslərini də görməyə çalışacağıq və dindirməyə çalışacağıq. Odur ki, diqqətiniz bizimlə səndə olsun. Qarabağ Azərbaycandır və biz davam edirik. Cəbrayılların, su qovşanların gözü aydın olsun və digər 7 kənddə adı sadalandı. Dünən 14-dən 15 kəndimiz artıq işğaldan təmizlənibdir. Böyük yüksəkliklər, strateji yüksəkliklər Azərbaycan ordusunun nəzarəti altındadır. Və cənab prezidentin çıxışında bir şeyi diqqətinizə çatdırmaq istəyirəm, əziz tamaşaçılar. Bu desinkilərin altında 27 illik Azərbaycan acıları, həsrətləri, intizarı, faciələri yatır. Ona görə söylənilir ki, o üzr istəməlidir. Çünki Azərbaycan xalqına qarşı törətdikləri faciələrə görə, qətliamlara görə, o körpələrin qanına görə, Azərbaycana bu qədər təcavüzlər etdiklərinin qarşılığında hələ gedib Dağlıq Qarabağ, özü qondarma Dağlıq Qarabağ Respublikası yaratmaq niyyətlərinə görə bu mümkün deyil, heç kim bunu tanımır. Heç bir güc, heç bir dünya dövləti, heç bir siyasi arenada bu tanınmayan bir məqamdır. Hansı ki, özləri özlərinə hansısa təsəlli verməyə çalışırlar. Qarabağda gedib yallı getməyinə görə və Qarabağda xanımını səngərə göndərib, şəkillər çəkdirib və digər şəhid ruhlarımızı təhqir etdiklərinə görə, Azərbaycan xalqını təhqir etdiklərinə görə, bunlar o qədərdir ki, bunları saymaqla bitməz. Bunları saymaqla bitməz. Bugün Azərbaycanda ağlı kəsən, körpələrimizdən tutmuş ən yaşlı insanlarımıza qədər, hansı ki, Böyük Vətən müharibəsində görüb, hansı ki, Qarabağ müharibəsi, birinci Qarabağ müharibəsini görüb, hansı ki, bu təxribatları görüb, hansı ki, 90-cı illəri yaşayıb, hansı ki, 2000-ci illəri yaşamaqdadır. Bax, bu insanlardan üzr istəmək lazımdır. Nəyə görə üzr istəmək lazımdırsa, ermənilər, Paşinyan və onların başçıları, havadarları, dəstəkçiləri çox gözəl bilirlər. Çox gözəl bilirsiniz ki, siz niyə üzr istəməlisiniz? Siz Azərbaycan xalqının qarşısında törətdiklərinizə görə üzr istəməlisiniz. Siz hətta öz xalqınızdan da üzr istəməlisiniz. Onlar öz xalqlarından da, onları bax belə müharibəyə təşviq etdiklərinə görə, göndərdiklərinə görə, öz zorla sürüklədiklərinə görə, zəncirlədiklərinə görə, o erməni analarından da hətta üzr istəməlidir. Onların üzr istəyəcəyi insanlar və ölkələr çoxdur. Düşünürəm ki, və bax bu üzr istəməklərin və bugün bütün Azərbaycan xalqı neçə illərdir deyir ki, xeyr, o üzr istəməlidir. Və bütün bunların hamısına rəyət olunduğu halda, təbii ki, dünən cənab prezident öz çıxışında çox gözəl, çox aydın şəkildə vurguladı ki, bu çətin ola bilər, hətta onlar bunları etsələr, biz insanlarımızda o münasibəti dəyişməkdən ötürü bizə çox vaxt lazımdır. Çox, çünki insanlar şəhid olubdur. Qarabağ uğrunda bizim torpaqlarımızı işğaldan azad etməkdən ötürü bizim nə qədər yaralı əskərlərimiz var. Biz bunların hamısını unutmaq bir saniyənin içərisində, salam əleyküm, hər şey yaddan çıxdı, gəlin gedək bir yerdə oturaq deyə düşüncəsi yoxdur. Bunların hamısı vaxt tələb eləyəcək. Əgər cənab prezidentin qoyduğu bütün şərtlərə qeyd şərtsiz riayət edildikdən sonradan söhbət gedir. Söhbət ondan gedir. Ona görə də belə məqamlarda çox diqqətli olmalıyıq biz. Və bir daha bir neçə məlumatı nəzərinizə çatdırmaq istəyirəm, əziz tamaşaçılar. Düşmənin elə indicə aldığımız məlumat, düşmənin 4 qrad yaylım atəşli reaksiv sistemi məhv edilib. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə qoşunlarımızın zərbələri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin cəbhənin Ağdərə istiqamətində 62-ci artilleriya alayının 2 ədəd, 41-ci artilleriya alayının 2 ədəd BM-21 qrad yaylım atəşli reaksiv sistemi məhv edilibdir. Və bütün bunları, bu xəbərləri daha bir məlumatımız da var idi deyəsən, səhv eləmirəmsə,
Və bəli, bu da Müdafiə Nazirliyinin məlumatıdır. Ermənistan cəbhədəki qoşunlarını təmin edə bilmir. Müdafiə Nazirliyinin elə indicə yaydığı məlumatdır. Ermənistan silahlı qüvvələrinin Hadrutda yerləşən 1-ci motatıcı alayının müdafiə sahəsində silah-sursat, ərzaq və yanacaq çatışmazlığı yaranıb. Müdafiə Nazirliyindən verilən məlumata görə alayın 3-cü taborunun şəxsi heyəti döyüş mövqelərini öz başına tərk edərək qaçıb. Eyni zamanda hərbi hissənin sürücüləri də döyüş və avtomobil texnikalarını ataraq döyüş zonasını tərk edib. Bax, budur xislətiniz. Bax, budur sizin bugünə qədər o yaratdığınız mif. Mif, o mif ki, öz auditoriyanıza və sizi hardasa dəstəkləyən o siyasi qüvvələrə yönəlmiş o miflər, hansı ki dünya ictimaiyyətini bu illər ərzində çaşdırmağa çalışırdınız. Amma alınmadı. Azərbaycan ordusu bütün bu biabırçılıqların sizin illərdir gizlətdiyiniz və başqa cürə təqdim etdiyiniz, istər öz erməni xalqınıza, istər dünya ictimaiyyətinə təqdim etdiyiniz o yalanların üzərini bir-bir qarış-qarış, addım-addım, saniyə-saniyə ifşa etməkdədir ki, və 27-sindən bugünə qədər dünya dövlətlərinin münasibətinin necə formalaşdığını, necə dəyişdiyini, necə istiqamətləndiyini də biz açıq-aydın görə bilirik. Və bir görüntü var mənə ən çox ləzzət eləyən. Çünki bayaq şair mənim deyəsən söylədi ki, erməni auditoriyasına hesablanmış həm də bu təxribatlar, hansı ki mülki əhaliyə qarşı yönəlib bunların hamısı Azərbaycanda yaşayan və cəbhə bölgəsindən kilometrlərlə uzaqda yerləşən əhaliyə, hansı ki dinc əhalimizdir. Məhz bax bunların həm də erməni auditoriyasına hesablanır ki, baxın görürsünüz biz nə edirik deyə. Amma baxın görün sizin dediyiniz hara və bizim göstərdiyimiz və Azərbaycan ordusunun etdiyi hara. Bərabər gəlin o görüntülərə baxaq, o Madagizdə, su qovuşanda bayrağımızın sancılma anına. Hər halda bugünə qədər işğal edib orada oturanlar o nöqtəni çox yaxşı tanıyırlar. İndi baxın görün həqiqət hardadır. Sevdiyim bir məqam var orada. Ya bax. Oh. Dünyanın heç bir rejissoru oturub fikirləşsə, çəksə, dəfələrlə dubl eləsə, o kadrı heç vaxt ala bilməz. Çünki bu reallığı əldə eləmək mümkün deyil. Çünki bu həqiqətdir. Bu 27 ilin nifrətidir. Bu 27 ilin həsrətidir eyni zamanda ki, yəni əl çəkdi, ayağı ilə də itəliyir. Bax, bax, ox, sənin ayağına mən qurban olum. Bax, budur Azərbaycan reallığı və Azərbaycan ordusunun gücü, qüdrəti, hansı ki anba-an biz hər an yeni xəbərin olacağını gözləyirik və həyəcanla gözləyirik. Necə ki dünən Cəbraillılar, sırağa gün su qovuşanlılar, madagizlilər, yəni bu qədər sevindilər, ürək açıqlığı ilə, deyilmi Taril bəy? Bəli, var bəy. Gözün aydın olsun. Bugün, sağ əlin şalların başına, ağdamların başına, kəlbəcərlərin başına. Bu iki gündür bizim həddi, hüdudu yoxdur. Bilsən, bunu yəni sözlə, nə bilim mən, o bəyən mimikalarla göstərmək çətindir. Burada ürək məsələsi var, qənd məsələsi var. Yəni burada mən doğrudan da görürəm ki, 2-3 gündür şəxsən mənim telefonum sönmür. Nə qədər zəhirlər gəlir, insanlar nə qədər sevinirlər. Belə bir el bayatısı var, deyir, əziyəm, göy nədir, yaşıl nədir, göy nədir, vətən yadıma düşdü, mənim sinəm göy nədir. 27 ildir bizim sinəmiz göyünüz, abi. 27 il. Dünən hər birinizə telefonla zəng eləyib efirə dəvət eləyəndə biz bilmirdik ki, bugün biz hər gün bir xəbər gözləyirik, amma məhz bugün dünənki gün Cəbrayılın işğaldan azad edilməsini bilmirdik və biləndə zəhv vuranda hamınız telefonda ağlayırdınız. Sevinç gözyaşları, hamısı bir nəfər kimi.
bir dənə göz yaşı ilə, o sevinç göz yaşı ilə qeyd eləməyən bir insan mən görmədim. Valla, Yaqut xanım. Əslində, bax, sizin sözün qüvvəti ilk dəfə bu ayın 27-sində ictimai televiziyada bir qız vardı, aparıcı, o ağlıya-ağlıya dedi. Mən də baxırdım. Bizim ATV-nin əməkdaşı oldu. Mənim gözümdən bir yaş axdı orada. Baxdılar ki, bunu yaxdı. Dedim, xəbəriniz yoxdur, qız ağlayır, mən də qoşulmuşam ona kişi. Yəni, bu sevinç bizim üçün doğrudan da çox gözəl bir, fərəhli bir sevinçdir. Çoxdan gözlədiyiniz. Bizim insanlarımız. Və mən buna görə də bütün Cəbrayılları, bütün Azərbaycan xalqını bu qələbə münasibəti ilə, Cəbrayilin alınması münasibəti ilə ürəkdən təbrik edirəm. Və mən həmişə demişəm, Zahur bəy, həmişə demişəm ki, illər boyu da neçə ildir. Oturmuşuq bir yerdə, yəni, bilirsəm, belə də da biz Bakıda yaşayırıq, yaşamışıq. 27 ildir nə təhər lazımdır yaşamışıq. Toy deyiləmişik, nə bilim mən... Hər şey var, vətən yox. Amma, yəni, bura bizim baş... Şəhərimizdir, bura bizim baş torpağımızdır. Amma bizim doğulduğumuz yer var, doğulduğumuz torpaq var. Bu Cəbrayıldır, bu Qarabağdır, bu Füzulidir. O Xudafərin körpüsü var. O Xudafərin körpüsüdür. Bəh, bəh, bəh. Mən gedirəm, mən bir dəfə, iki dəfə yəni, İrana getmişəm, yəni keçmişəm rəsmi şəkildə. Oradan durub mən baxmışam bu tərəfə, Xudafərin körpüsünə. Yəni, Xudafərin körpüsü haqqında mən illər boyu həmişə yazmışam da, müəyyən işlər görmüşəm. Yəni, söhbət odur ki, bizim orada bir qız qalamız vardı bizim. İndi bizim təxminən bir aydır ki, mənə xəbər gəlib ki, oranı darmadan dağıdıqlar. Mən bizim insanlarımızda illərdir ki, bax, belə bir yüksək əhval-ruhiyyə var. Bu əhval-ruhiyyənin, bu yüksək əhval-ruhiyyə başlandı 2016-cı il. Aprel döyüşlərində daha şaxələndi. Bilirsiniz, bu çıxışında, bu dünənki çıxışında cənab prezident dedi ki, Cocuq Mərcanlı bizim yenilməz iradəmizin rəmzidir. Yəni, bizim qələbələrimizin əsası qoyuldu 2016-cı ilin aprel döyüşlərində. Düzdür, şəhidlərimiz də oldu, şəhidlərimiz də genə var. Yəni, bilirsiniz, nətərdir. Müharibə gedən ölkədə, istər o bəyək biz dediyimiz o mülkü baxımından, istərsə də hərbiçilər baxımından... Torpaq uğrunda ölən varsa vətəndir. Bəli, torpaq uğrunda ölən varsa vətəndir. Burada mən bir şey demək istəyirəm. Bir adı yadından çıxıb, şairin adıdır. İki bəndə onun bir şeiri var, deyir. Dəryalar qoynunda bir zərrəyəm mən, zərrədən yaranmış ummansa. Babam Cavanşirin nur qılıncına polat bürüncəkli qalxansan vətən. Bir ovuş torpaqla, bir dəstə güllə, bir ağır kəstə, bir şirin dillə dərdlərə dərmansan, doğmansan vətən. Sevdim, sevilməyən acı tüstünü, qışda çovğunluğu, yayda istini, özümə saxlayıb qəmin dəstini, şadlığı səninlə bölərəm vətən. Durmuşam səninlə nəfəs-nəfəsə, hazıram ürəyin, qəlbin nə desə, qurbanın olmağa oğul gərəksə, dizinə baş qoyub ölərəm vətən. Bugün və o 93-dən içə qədər o illərdə bu torpa uğrunda şəhid olan insanlar, bizim soydaşlarımız, bizim qardaşlarımızın hər biri bu vətənin dizinin üstünə baş qoyub. Bəli, bəli. Tarif bəy, biz davam eləyəcəyik və mən dünən, baxmayaraq ki, biz o qədər bölgələrimizdə çəkilişlər elədik və biz gəldik elə Kürdəmirə çatanda gecə saatları idi, qayıdırdıq və xəbər aldıq cənab prezidentin Twitter, rəsmi Twitter səhvəsində ki, Cəbrayıl rayonu, şəhəri və bir neçə kəndi, ətrafında olan bir neçə kənd işğaldan azad olunub. Biz bunu eşidəndə dedim, Çörəyi də qoyduq sözünə, deyib, qaçdıq bu saat Cəbrayılların kompakt yaşadığı bir yer var. Biz getdik, bəli, Bilasvar rayonunda və biz getdik birbaşa ora. Onların emosiyaları, onların gözyaşları, onların sevincini, bilirsiniz, bunların heç birisini sözlə ifadə eləmək mümkün deyil. Bu, 27 ilin həsrəti, hətta mən bir şey deyərdim də, Yaqut xanım, hətta heç orada doğulmayan, hansı ki 23 yaşı var, 27 ildir Cəbrayıl işğaldaydı və bugün artıq işğaldan azad olunubdur. Və bax, hətta orada doğulmayanlar belə o qədər sevgi ilə danışırlar və bu bir daha sübut oldu ki, Azərbaycan 27 il heç bir torpağını unutmayıb. Qarışını da unutmayıb, hətta öz körpəsinə, balasına, doğmasına, ətrafındakılara belə
nəyin harda yerləşdiyini, nəyin necə olduğunu, hansı dağların olduğunu, təbii ki, nə qədər tarixi abidələrimiz, bayaq Tariyel müəllim söylədi, nə qədər tarixi abidələrimiz dağıdılıbdır, nə qədər məscidlərimiz dağıdılıbdır, nə qədər bizim mədəniyyət ocaqlarımız dağıdılıbdır, hamısı tarixi yerlərimiz dağıdılıbdır. Amma bütün bunlara baxmayaraq, tarix heç nəyi unutmur. Onlar tarixi dağıtmağa çalışsalar da, bəli, tarix özü heç nəyi unutmur. Bəli. Ha, Yaqut xan? Bəli, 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 bəli. Zavu müəllim, mən o qədər ürəyim doludur ki, itirmişəm nə danışım, nə deyim. Dünənlərisi, deməli, siz demişkən, cənab prezidentimizin çıxışından sonra Cəbrayılın azad olmağı, inanırsan, səhərə qədər nə ev telefonu dayandı, nə mobil telefonu dayandı. Deməli, o qədər mən ağlayıram ki, özümə gələndən sonra, 1-2 saatdan sonra deyirəm ki, qıza, bəs filan kəs niyə mənə zəng vurmadı? Deyir ki, mama, birinci il o zəng vurdu. Mənim rəfiqəmdir, jurnalist Flora Xəlilzadə. Bəli, bəli. Deyir, mama, birinci o zəng vurdu. Sən özündə də ölüdün. Yəni, o qədər mən sevindim, o qədər sevindim, o qədər güvəndim, o qədər inam yarandı mənə. Yəni, cənab prezidentimizin qarşısında baş əyirəm mən. Yəni, o cürə dövlət başçısı, o inamda, o güvəndə bizim əskərlərimiz nətər ola bilər? Bizim əskərlərimiz... Və əskərlərdən soruşanda ki, özlə, çox qərbə, çox qəşəng belə action cavablar verirlər. Deyirsən ki, məsələn, vəziyyət nətər, döyüş nətər ki, bomba kimi. Bomba kimi, yəni, hə. Yəni, belə cavablar verirlər ki, adamın ləzzət edir. Burada situasiya uyğunlaşdırılır. Hətta, deməli, o vaxtda ASTV-dən qız jurnalist müsahibə verirdi Cəbrayıldan ki, Cəbrayıl azad olub. Qız həm ağlayırdı, həm də yağış yağırdı. Mən ürəyimdə nə keçdi? Dedim ki, ay Allah, Cəbrayıl azad olub deyin. Göz yaşı, həm sevinç göz yaşları var, həm kədər göz yaşları var. Cəbrayıl özü ağlayır ki, düşməndən azad olubdur. Torpaq, torpaq da sevinir. Deməli, göy sevinir, bəli, yer sevinir. Bəli, yəni, biraz obrazlı desək, yəni, tamamilə anda yağış dur. Yağdı da. Öz ürəyimdə fikirləşdim ki, Cəbrayıl özü belə ağlayır, sevinç göz yaşıdır ki, o düşməndən, nəhayət ki, düşməndən bəli, azad oldu. Cəbrayıl, demək olar ki, mən oradan çıxmışam 93-cü il avqustun 15-də. O vaxt mənim bacımın oğlu şəhid oldu. O 91-də, 92-də gəldi bizə, bizə qonaq gəldi, bir həftəlik vaxt götürmüşdü. Dedim ki, adı Nurəddin, Nurəddinindir. Dedim, Nuru, gəl mən burada sənə kömək eləyim də, burada qalmağa. Bir dənə mənə belə baxdı, dedi, mən kişiyəm. Mən vətənimi qoyum, gəlin burada Bakıda harası məni yerləşdirəsən. Yaxından sonra davam eləyəcək. O bir Qüdsün uğrunda bir film var da, yəni bilirsiniz, baxmışsınız. Orada o Səlahəddinin bir sözü var, deyir, Qüds sənin üçün nədir, Qüds mənim üçün hər şeydir. Və bəlkə də o Xudafərin körpüsünə, o tarixi abidələrə ermənilər bir daş kimi baxır ki, bu daşdır da, yığılıb üst-üstə daşdır da, bir körpüdür. Bəli. Amma o bizim üçün hər şeydir. Çünki... O daş bizim üçün tarixdir. O daş bizim üçün bir yaddaşdır. Reklamlardan həmən sonra davam edəcək. Bilirəm, hamımızın ürəyi doludur. Bayaqdan biz danışırıq. Bu bitməyəcək. Çünki emosiyalar o qədər yüksəkdir ki. Və birazdan sizə elə görüntülər göstərəcəm ki, o emosiyaları isə heç nə ilə əvəz eləmək mümkün deyil. Odur ki, diqqətiniz bizimlə səndə olsun. Akşin, Vüsal, istəyərdim sizin də emosiyalarınızı, bir Cəbrayıllı kimi hansı istəyir. Vüsal, sizin neçə yaşınız var? Mənim 35 yaşım var. Zaten. 35 yaşın var. Gələndə 7... sənin neçə yaşın var idi? Yaşım 7 yaşıma 6-7 yaşım içindəydi. Zahir bəy, çox sağ ol dəvətiniz üçün. Doğrudan da böyüklərimizdən üzr istəyirəm mən onların yanında çıxış elədiyim üçün. Böyüklərimizin dediyi kimi o abu havanı, o sevinci yaşamaq Allah bizə qismət elədi. Oxumağın gəlirsə bir canlı bir şey oxuyur. İnşallah bir cümlə oxuyarıq. Oxu. İçindən gəlirsən, Cəbrayıl olasan, torpağın qanlı oxuyamayasın. İncəsənət adamları bilirsiniz də, ürəyə kövrək olurlar, həssas olurlar. Dünən sizin əməkdaş zəng eləyəndə də mən özümü saxlaya bilməmişdim. Axırda 4-5 saat sevinç gözyaşları ilə ağlamışam. Ali Allah o sevinç gözyaşlarını Şuşalılara, Ağdamlılara, Kərbəcərlilərə, Laçınlılara, Ali Başkomandanımıza, Zəngilanlılara, Füzulilərə nəsib eləsin, Qubatlılara nəsib eləsin. Töv Qarabağımız tez bir zamanda işğaldan azad olunsun, o sevinci yaşayaq. Və mən istərdim ki, öz adımdan, bütün Cəbrayıllar adından Ali Başkomandanımıza çox sağ ol deyək ki, bu sevinci bizə yaşatdı. Və bütün bizim rəşadətli ordumuzun qarşısında baş əyirik. Doğrudan da
Cənab Prezidentimizin dediği kimi düşmənə layiqli dərs verdi. Siz fikir verirsiniz bizim Cənab Prezident çıxış eləyəndə yumruğun sıxıb açmır. Hər cümləsində yumruğun sıxır. Yəni o qədər his var, hiccə var. Doğrudan da inam var. Bəli, inam var, fəxr var, ordusuna güvən var. Xalq da prezidentinə baxır, bəli. Xalq da prezidentinə baxır, daha da ürəklənir, daha da cəsarətlənir. Necə ki prezident yumruğun sıxıb, mən inanıram ki bundan sonra ömrümüzün sonuna qədər Azərbaycan xalqında prezidentimizin ətrafında sıx olacaq, birləşib biz çox qələbələr əldə eləyəcəyik inşallah. Rüsal, bilirsən o yumruğun çox rəmzi mənaları var. O yumruq həm xalq, ordu, güc, xalq, ordu, dövlət birliyidir. O yumruq bir güc rəmzidir. O yumruq bir əzimkarlıq rəmzidir. O yumruq mənası o qədər böyükdür ki, yəni bu bir tək hirslə, hiddətlə bağlamaq olmaz. Burada çox böyük mənalar var və həqiqətən də bugün o birliyimizin rəmzi olaraq, əsasən o yumruğu biz birliyimizin rəmzi olaraq və nöqtə barmaqla göstərməsi isə artıq hədəfin dəqiq seçildiyini və geri dönüşün olmadığını bir daha təsdiqləyən bir hərəkət dilidir, çok deyilmi? Psixologumuz bunu yəqin ki daha yaxşı bizdə söylər, deyilmi? Bəli, bəli, tamamilə doğrudur. Ona görə də mən çıxışımda qeyd etdim ki, hər bir dövlət başçısı öz gücünü, öz qüdrətini mütəmadi olaraq çıxışlarında bildirir. Hərəkət dili, bədən dili, bədən dili, bəli, bu çox emosiyaları, seçdiyi cümlələr, ifadə tərzi, ən önəmlisi isə natiqliyi ilə. Bəli. Zor, bilirəm, verilişinizin vaxtı azdır. Sən bir dənəsin, bir ağız oxu hələ, bir dənəsin. 2016-cı ildə, çox sağ ol sizə, ona görə deyirəm ki, 2016-cı ildə də Cocuq Mərcanının bərfası ilə əlaqədar siz verilişinizi bütöv Cocuq Mərcanlıya həsr elədiniz, bizi çağırdınız. Bizim Tariyel müəllim yaxşı tanıyır, şairimiz var, Vaqif Mehdi. O yazmışdı ki, yuxularım çin olaydı, bu arzuma yetəydim kaş. Horadizdən düşüb yola Cəbraila gedəydim kaş. Bunu işğaldan qabaq yazmışdı. Mən də onu burada mahnı şəklində oxumuşdum sizin verilişinizdə. İndi isə mən istəyirəm həmin şeiri artıq Cəbraila gedirəm kaş deyə bir cümlə. Buyur. Yuxularım çin oldu. Yuxularım çin oldu, bu arzuma yetdim mən. Bəh, bəh, bəh. Ay zavur qardaş, horadizdən düşüb yola, Cəbrailə getdim mən. Nəyəmanə. Qəşək. Yaqut xan, bəlkə bir siz də qoşulasınız. Ay, mən bilsin zavur. Bu özümü bütün itirmişəm. Bir cümlə, bir ağız. Bir ağız deyirik də biz, bir ağız. O prezidentimizin əlin belə eləməyi mən 100% yox, 200% bilirəm ki, nədə o, onun familiyası, o Palçıxyanın? Paşinyan. Hə, o bizim prezidentimizin qarşısında diz çökəcək. Ən düzünü siz dediniz elə. Diz çökəcək. Bəli. Orada o bir çox özür istəyirəm. Hamımıza, elə sizə də hamıya ləzzət edən bir cümlə var. İti qovan kimi. İti qovan kimi. İti qovan kimi. Hətta bir uşaq var, əzbərləyib onu sosial mediada mən gördüm. Cənab prezidentin çıxışını o qədər əzbərləyib ki, uşaq onunla beyninə həkk olun. Görün. Bir də mən bu nitqin əminliyinin uşaqların beyninə hər şey sirayət etməz. Uşağın beyninə o zaman sirayət eləyir ki, o nitq səlisdir və əmin var, əminlik var onun altında. Və patriot inandırıcı. Bəli, o inandırıcılıq var. İnandırıcı olmasa, uşağın yanında 100 dəfə bir sözü de. Məsələn, bir şeiri 1000 dəfə deyirsən uşağa ki, bax, kitabdan bunu əzbərləməlisən. Uşaq onu əzbərləmir. Amma cənab prezident bunu o qədər səlis, aydın, o qədər mükəmməl formada, o qədər inamla insanlara çatdırır ki, hətta o uşaq onu bircə dəfə eşidir və əzbərləyir. Yəni, bu artıq bizim dilimizin əzbərinə çevrilmiş ürəyimizin... Və nəzərə alsaq ki, bu 3 yaşlı bir uşaqdır. Bəli, bir də 3 yaşlı uşaq. Bilirəm ki, hamımız bugün 3 yaşlı uşağa çevrilmişik. Çünki o sevinç hissi adamı uşaqlaşdırır. Oradan da sevincimizin həyat dütdü yoxdur. İnşallah Cəbrailə gedəndə. Hamı dünən zəng eləyir. Hamıya da söz vermişəm ki, sizi aparacağım o şəhrizdən. Qonaqlıq verəcək demisən mi hamıya? Verək qonaqlıq. Qurbanlar kəsiləcək inşallah. Xudafərinin altında o bulaqların üstündə. Suyundan içə hamını, dostlarımı aparacağım orada.
içsinler o çayırızın soyundan. Çınarız. Biz həmişə deyirdik, bu 3-4 ayımından qabağa bu 2020 qutarsıydı, 2020-də gözəlliyi oldu. Nə gözəl, doğrudan da, çox belə qəribə... Azərbaycan tarixində şanlı əriflərlə yazılması bir ildi, çox gözəl bir ildi. Mən düzdür, heç vaxt narahatçılıq eləməmişəm bu danışırdılar. Bəli, pandemiyadan bağlıcaq. Mənim elə bir içimdə bir his var idi ki, nəysə bir gözəl... Gözəllik gəlir, nəysə yəni, bu qədər gözəllik. Çətinliyin sonunda bir ışıq bəli, var, bir günəş var. Bu qədər çətindir, hər bir qaranlıq gecənin bir işıqlı, nurlu sabahı var. Doğrudur. İnşallah ki, elə hamımız bir yerdə, bütöv Qarabağda, Şuşada, Xankəndində o bayrağı sancılmasında iştirak edin. İnşallah. Yeri gəlmişkən hal-hazırda mən istəyirəm ki, cəbhə bölgəsi ilə əlaqə saxlayaq. ATV Xəbərin xüsusi müxbiri İsmail Əmirli hal-hazırda telefon xəttindədir. İsmail, hər vaxtın xeyir olsun. Haradasan hal-hazırda? Hər vaxtınız xeyir olsun. Döyüşlərin qızğın getdiyi Füzuli və Cəbrayıl rayonları istiqamətindəyik. Ordumuzun düşmən mövqelərinə ağır artilleriyadan attığı mərmi səsləri eşidilməkdədir. Kifayət qədər irəliyib ordumuz və irəliləməkdədir. Dünən gecə saatlarında hazırda olduğumuz Kərimbəyli kəndinə düşmən tərəfindən atəş açıldı. Mərmi gecələdiyimiz evin arxa hissəsinə düşdü. Ölən və yaralanan yoxdur xoşbəxtlikdən. Bugün yenə təxminən yarım saat əvvəl Kərimbəyli kəndinə düşmən tərəfindən atəş açıldı. Hansısa bir xəsarət və ya ölüm halı yenə yoxdur. Bundan başqa səhər saatlarında Füzulinin Nuradiz qəsəbəsi və bizə yaxın ərazidə yerləşən Beylaqan rayonunda uzun mənzilli raket atıldı. Beylaqan rayonunda raketin yaratdığı fəsad nəticəsində elektrik dirəklərinə ziyan dəydi. Lakin dəyən ziyan qısa zamanda aradan qaldırıldı. Ümumilikdə hazırki vəziyyətlə bağlı, onu deyə bilərəm ki, kəndlərdə ölkə başçısının və mütəmadi olaraq bizim verdiyimiz yeni uğurlu xəbərlərlə bağlı əhval-ruhiyyə çox yüksəkdir. Həm Füzuli rayonunun sakinləri, həm də burada məskunlaşan Cəbrayıl vətəndaşları Cəbrayıl şəhərinin və bir neçə kəndlərinin işğaldan azad olunması xəbərindən olduqca sevinçlidirlər. Hətta bir sıra evlərdə işıqlar, belə deyim, səhərə qədər yanılı qalıb ötən axşam. Bu da ondan xəbər verir ki, artıq belə desək, üzərlərindən məcburi köçkün statusu götürülən Cəbrayıl sakinləri sevinçlərindən yatmayıblar. Müşahidələrimizi demək olar ki, günün istənilən saatlarında apararıq. Kəndlərdə hər hansısa bir hadisə baş verməyib, hazır ki, yəni bu saatı nəzərdə tuturam. Baş verə biləcək hansısa bir yeniliklə bağlı sizləri də məlumatlandıracaq. İsmail, təşəkkür edirik sizə. Allah sizi qorusun, Allah Azərbaycan ordusunu qorusun və dünənki o Cəbrayılların dünənki emosiyalarını sözlə ifadə etməklə nə qəşəy partladılar. Allaha qurban olum. Bəh, bəh, bəh. Sizin ayağınızın tozuna mən qurban olum. Var olasınız. Nə oğullarımız var, nə yiğitlərimiz, nə ərənlərimiz var. Onları doğan anaların qarşısında baş əyirəm, əllərindən öpürəm. Allah oğullarınızı sağ salamat evinizə gəlməyə inşallah nəsib eləsin. Şəhid olanlarımızın ruhu qarşısında baş əyirik. Onların analarının, atalarının, valideynlərinin qarşısında baş əyirik. Allah Azərbaycanı qorusun, Allah Azərbaycan ordusunu qorusun. Və istəyərdim ki, bax o dünənki görüntüləri ekranlarımıza gətirək uşaqlar. O emosiyaları Cəbrayılların kompakt yaşadığı əraziyə girdik. Bayraqlar əllərində, küçələrdə, düzdür karantin müddətinə yer gəlmişkən bu məqamada toxunaq. Yəni bilirsiniz ki, hərbi vəziyyətdir. Saat 9-a qədər insanlar çöldə, bayırda nə işləri varsa görürlər. Amma nə qədər emosiyalarınız olsa da, bax Müdafiə Nazirliyi də ümumiyyətlə hər dəfə bizə bu məlumatı verir ki, çox diqqətli olmamız lazımdır. Bu qaydalara mütləq riayət etməyimiz lazımdır. Polisin işini, hərbiçilərin işini çətinləşdirmək olmaz. Sosial media ilə çox diqqətli olun. Yaydığınız informasiyalarla çox diqqətli olun. Və bütün və qaydalara qoyulmuş qaydalara mütləq şəkildə, intizamlı şəkildə riayət etmək lazımdır. Çünki başa düşürəm, hamımızın emosiyalarını küçəyə çıxmaq, emosiyalarını çıxartmaq, nələrsə etmək. Amma bunlar hamısı olmaz bugünkü gündə evinizdə ailələrinizlə zəng edərək öz doğmalarınızla ocağınızın başında bu şənliklərinizi qeyd etməyə çalışın. İnşallah bizim küçələrə tökülüb o emosiyalarımızı çıxaran vaxtımız da gələcəkdir. Bundan heç şübhəniz olmasın. Və indi bax o emosiyaları görürük ekranlarımızda. Şanlı qızıl hərflərlə gör kimlər yazır. Qucaqda çıxan körpələrimiz indi tank üstündə Şuşə bayraq sandı. Bir aylıq körpə uşaqlarımız o vaxtı körpü idilər. Qaça-qaçda ana qucağında, tozda, torpaqda çıxar. Həqiqətən elədi ya, həqiqətən. Oğlanlarımız indi tank üstündə bayrağımızı sandır.
Sən çıxanda 1 yaş 8 aylıq idin Cəbrayıldan. Bəli. İndi Cəbrayıl alındı, gözün aydın olsun. Göylərin yaxasından parlaq ulduz tək yanan, istisi ovuc ovuc, könül könül paylanan, vətənin dan yerindən, günəş kimi boylanan, təmiz aydın ışıqlı, nurlu səhərdi ilham, uğurdu, qələbədi, haqdı, zəfərdi ilham. Hal-hazırda Cəbrayılların kompakt məskunlaşdığı bir qəsəbədəyik. Eşidən kimi həmən gəldi onların yanına, biz çəkilişlərdən gəlirdik. Və bax, beləcə hamısı küçələrdə, düzdür, hələ ki komendant saatına biz çatmamışıq. Onlar hamısı komendant saatına rəyat edir, amma bu sevincin... Yaşasın Cəbrayıl! Gözünüz aydın olsun! Gözünüz aydın olsun. Bəli, bəli, bəli. O qədər qürurluyuq ki, doğrudan da elə bir anadan indi olduq. İkinci dəfə olduq. Biz prezidentimizə minnətdarıq. Prezidentimizin arxasında, bəli, bax, bu bir anın içərisində ki, bu işi, bir anın içərisində ki, bu sevinci bizə bəxş elədiyinə görə ona minnətdarıq. Onun bütün işlərin hamısını dəstəkləyirik. Eşq olsun Azərbaycana. Eşq olsun Azərbaycana. Biz Cəbrayılların hamısı prezidentimizin arxasında dəstəkləyirik, bəli. Onun bütün işlərini, bütün, demək olar ki, adam qürur duyur, belə. Nətər, biz Cəbrayıla gedə, inanırsan o fikri eşidəndə, elə bir daha anadan olan o kiçik uşaq var, ağlayan kimi, bizim hamımızın gözümüzdən yaş axdı. Bəli, bu sevinç yaşlardır. Mən istəyərəm ki, bu sevinç yaşları bütün işğal olunmuş rayonlarımızın hamısının övladlarına nəsib olsun. Azad olduqdan sonra inşallah Şuşamızda da. Bəli, bəli, bəli. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun prezidentimizə, eşq olsun Mehriban xanıma. Yaşasın Azərbaycan! Gəlin bu bayraqları qaldıraq, Həkərdən gələn çayların qıraqlarında, Laçından, Şuşadan gələn o çayın qırağında bayraqlar dalğalansın, Şuşada dalğalansın. İnşallah. Cəbrayılların sevincini paylaşırıq burada, Cəbrayıl cəmatının sevincini paylaşırıq. Qızım, sənin adın nədir? Ceyran. Ceyran, sən heç Cəbrayılı görmədin? Hayır. Bəs niyə bu qədər sevinirsən? Çox sevincliyim, çünki ordumuza güvənirəm. Ordumuza güvənirsən. Nə söyləyərdin Azərbaycan əskərinə? Qarabağ Azərbaycanındır. Bütün Azərbaycan xalqının gözü aydın, sevincimizin həddi yoxdur, bütün Cəbrayılların gözü aydın. Biz bu anı, bu günü 27 ildir ki gözləyirdik. Çox şükürlər olsun ki, bugün bizim cənab prezidentin apardığı o məqsəd yönlü siyasət nəticəsində ordumuzun gücü ilə biz bu qələbəni əldə eləmişik. Eşq olsun Azərbaycan. Gözümüz aydın olsun. Gözünüz aydın olsun Cəbrayıllılar. Sağ əliniz Şuşalıların başına, sağ əliniz Laçınlıların başına, sağ əliniz Ağdamlıların başına. İnşallah Qarabağ Azərbaycandır şuarı bugün körpə uşaqdan dili söz tutandan ta ki dili söz tuta bilməyən ən yaşlı insanımıza qədər bu sözü söylüyor. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Bəli, Qarabağ Azərbaycandır və Azərbaycan olaraq da qalacaq. Bugünlük bu qədər deyirik, əziz tamaşaçılar və Cəbrayıllarımızın, Suqovşanlılarımızın gözü aydın olsun. Onlarla da müsahibələrimiz olub, sabah hələ kifayət qədər materiallarımız olacaqdır. İnşallah qələbə müjdəsini biz gözləyirik elə cənab prezidentin özünün dilindən. Fərq etməz, bilirsiniz, hər kəsin içində bir emosiya var ki, kim deyər, necə deyər, efirdə desin deyə hər bir jurnalistin də məncə arzusudur, istəyidir. Amma bizim üçün, mənim üçün şəxsən ən önəmli elə Ali Başkomandanın deməkdir. Çünki ən önəmlisi də elə budur, ölkənin prezidenti, ölkənin Ali Başkomandanı ürəklə elan eləyir ki, Cəbrayılı aldıq. Ürəklə elan eləyir ki, Suqovuşanı aldıq, adını dəyişdim, Suqovuşan qoydum. Yəni, bax, biz onun dilindən eşitmək istəyirik və inanırıq ki, yaxın günlərdə bütün Qarabağ torpağının işğaldan azad olunmasını məhz elə cənab prezidentin, Ali Başkomandanımızın öz dilindən eşidəcəyik. İnşallah, Allah ordumuzu qorusun.